akşamınız hayır olsun hanımlar, cenablar, bütün ictimai televizyonlu izleyicileri. Gözlenilmez, sürpriz, en sirli show, maska show'nun finalındayız. Biz 12 maskayla başlamıştık. Onlardan 4'ü finala kadar geldi çıktı. Hemen o 4 maskanın arkasında hansı meşhur gizlenip bugün bu gece bileceği hürmetli tamaşaçılar ve hürmetli auditoriya, məhz siz, bəli, bəli, siz təyin edəcəksiniz ki, bugün qalib hansı maska arkasında olan meşhur olacak, bunu məhz siz təyin edəcəksiniz. Ve yeni gelmişken bir məqamı qeyd edeyim. Bu vokal yarışı değil, bu təxminlər şovsudur. Beləliklə, biz Maska Show'nun finalındayız. Final başlayır. Finala gelip, gelip çıkan, heyetinde hiçbir itki vermeyen detektif heyetini təqdim etmək zamanıdır. Erinmədim, oturdum ve hesabladım. O bugüne kadar şovda maska arkasında kim olar sualına cevap olarak 2350 teklif verip gafleten yerinden kalkmak üzere maska çempiyonu Murad Arif. İctimai televizyon efirinde ah uf ve həci ürəydi sözlerini istifadə edip cərmələnməyən bilmirəm bu gözəlliyinə görədir, yoxsa çantasında olan elektroşokerə görə. Nigar Cəmal! Şouda iştirakı zamanı o qədər hadisələr baş verdi ki həyatında. Ad günü oldu, klipi çıxdı. Bu studiyada çəkdirdiyi şəkilləri New York'da, Times Square meydanında, monitorlarda çıxdı. Amma onun fikri zikri yenə də maska şovsundaydı. Mən sonda danışacağım kəlməsinin müəllifi Faiq Ağayev. Onun 10 saniyəlik gülüşünün enerjisiylə bir lampanı yandırmaq olar. Təsəvvür edin ki, bütün şovumuzda gülüşlərini toplasaq, bu enerjiylə xırdalan boyda şəhəri işıqlandırmaq olar. Kosmosla əlaqəyə cavabdeh olan Kamilə Babayeva. Gözəl, yaraşıq, milyonçu, canavar. Bu şəhərdənin konsertlərinin adlarıdır. Bizim maska şovsunda isə detektiv, professor, rəssam Coşkun Rəhimov. Çok sağ ol, öpürəm alın. Hürmetli tamaşaçılar, hürmetli detektivler, bugün her maska iki dəfə çıxış edəcək. İlk maska, canavar, dəvət edirik. Hörmətli detektivlər və tamaşaçılar, şovumuzda canavarın son ipucusunu izləyirik. Yenə çaşdıracaq ya. Kə? Vay da, nə gözəl, bu haradır belə? Qobustandır bu. Faiq, nə olar? Bilirsen kimdir o? Yok. Yok, tahminim var. Salam, hürmetli tamaşaçılar. Canavar finaldadır. Düşünürəm, benim uğruma inanmayanlar da var. İndi ben bu şovun galibi olum.
Siz de bak. Elbette. Ama qələbəni kazanmak için ben size daha bir ipucu vermeliyim. Komustan dedi ya sen. Benim gibi bir canavar. Bu show boyu çok ses gücü saldı. Kayalar. Finalda uduzmaqdan heç kəs sortalanmayıb. Amma mən öz gücümə əminəm. Gücü də var da öz aramızda. Söz verirəm. Canavar yenə sizi təcrübləndirəcək. Hazır olun. Bu səhnədə olan növbəti ifam gəlir. Bura dəlixanadır, yoxsa? Bəncə hə, hə, hamı dəlilərdir. Bizim kimi. Pəncərədən qorxusuz baxan İslamdı bir parça gün ışığı da İslamdı bir parça gün ışığı da İslamdı bir parça gün ışığı da Bu yağış səhəri gətirər görəm Yoxsa ömür kimi Yardır Balaq yağış deyil göydən tökülən Məni sevənləri göz yaşlardır Deyil göydən tökülən Məni sevənləri göz yaşlardır Məni sevənlərin göz yaşlarıdır Göz yaşlarıdır Məni sevənlərin göz yaşlarıdır Bəlkə səni buradan buraxmayım. Məni dişləmək istəyirdi. Yo, yaxşı, gəl buraxırıq. Hörmətli detektivlər, ipuclarını izlədiniz. Ondan sonra isə canavarın çıxışını gördünüz. Mahnısını işitdiniz, amma mən sizə bir məqamı qeyd etmək istəyirəm. İşiniz çətin olacaq. Çünki yalan və doğru fakt olmayacaq finalda. Canımız sağ olsun, nə olar ki? Onda başlayalım Murad sizdən. Canavar bugün qan-qan eləyir, qan elədi həqiqətən də. Çox möhtəşəm bir nömrə, uğurlu bir iştirakçı. Halal final yerindədir bugün canavar. Təxminlərimi söyləyim mi? Təbii ki. Artıq finala gəlib çatmışıq. Məşhur Şöhlə Səfərəliyeva versiyasını üstündən böyük və qalın bir xətt çəkirəm.
Halbuki qayalığın üstündə oxuyurdu. Bizi israrla, daha doğrusu ipucun orada. Bizi inadla qayaya söylədi. Aparır, biz qayıdıb gəlirik maska şovuna. Bu şölə deyil, çünki ən azı artikulyasiya məsələsi var, şivə məsələsi var, müəyyən hərflərin ifadə forması var. Mən bilirəm ki, şölə bir pedaqoq olaraq bu şeylərə çox həssas yanaşır. Ki bu elə də vacib deyil əslində sənətdə. Sənətdə vacib olan ən əsas şey canavarda var. Baxın, o ya Dilarədir, ya Aysel'dir, ya da Diana Hacıyeva'dır, bilmirəm. Amma əsas olan odur ki, sənət anlamında o canadır. Murad Arif. Sənət anlamında yox, emosiya anlamında canadır, cananın canasıdır. Faik bəy, elə sizlə davam edəyək onda. Baxın, artıq finala gəldi, yetişdi və mən çox darıxacam. Bax, bu ortam üçün darıxacam, həmkarlarım üçün darıxacam, maskalar üçün darıxacam, sənin üçün darıxacam. Bax, bu gözəl, möhtəşəm dekor üçün, səhnə üçün darıxacam və inanmıram ki, növbəti həftə biz yığışmayacaq. Heç inanmıram, inanmaq da istəmirəm. Amma hər gözəl bir işin bir sonuç mərhələsi olur da, amma o sonucdan sonra yeni fəsil başlayır, yeni bahar gəlir. Canavar, bax, bu pilləni, final mərhələsini tam haqq edir. Onun haqqı halallıdır burada olmaq. Çünki ən böyük inkişaf göstərən maskalarımızdandır. Birinci verilişdən ta bugünə qədər bu adam stabil olmadı da. Adam deyəndə ki, heyvan da deyə bilmirəm, bu maska. Bu maska stabil, bu personaj stabil olmadı. Onun yeganə stabilliyi o idi ki, hər verilişdə daha yüksək pillə, daha yüksək pillə, daha yüksək pillə. Bugün mən neçə veriliş dayanmadan, mən də şöyləni söyləmişdim, mən də Dilarəni söyləmişdim, bugün kişi səsi işitdim. Və heç bir qüsur işitmədim ha, şivə məsələsində. Murad, bəlkə mənim... Yox, bəzi Azərbaycan dilində sözləri şölə başqa cür deyərdik. Hə, şölə bəlkə başqa cür. Ola bilər, amma mən burada heç bir... Ləhcə problemi eşitmədim, heç bir bölmə sektor məsələsini qabağıma gəlmədi ki, bu rus bölməsidir ya Azərbaycan, ya ingilis bölməsidir, bilmək olmur. Onu Nigardan soruşarım da, o Nigar yaxşı bilir. Mən bəyələri Nigarla danışırdım, bəlkə ona görə qaçırtdım, bəlkə haradasa olub. Canavar, bu sənin halal ovundur. O qələbə də sənin şikarındır. İrəli get. Kim? Faik bəy, kim? Bilirsiniz, sənlə danışmışdıq da biz ilk verişdə, canavar. Deməli, o əlcə ilə o əqqabını sonra mənə verirsən. Oldu mu? Unutmamışsın. Can, eşq olsun. Bir qurbandır. Bunlar ictimai televiziyan inventarıdır. İctimai televiziya bizi sevir, nə desə eləyər. Ağa, bu inər kişi səsi işitdim. Bəli. Məncə, belə Samir Cavadzadə oxuya bilərdim. Belə məhz bugünkü mahnını, yağış mahnısını, bax, səsini dəyişərək, kobudlaşdıraraq Samir Cavadzadə ola bilərdi. Mən hələlik bu mərhələdə, bu saniyədə belə düşünürəm. Buyurun, şivə məsələsinə toxundu. Nigar, elə biləm ki, sizin bazarınıza bir az girdilər. Şivə məsələsinin baş eksperti Nigar Cəmal. Who is Şivə? This is me. Dalaşmayın. Dalaşmayın, qadan alaq. Canavar, uzaq dur, o bizə lazımdır. Ağa bizə lazımdır, canavar. Ağa bizə lazımdır. Bəli, gəldik, çatdıq mənə ağa. Bəli, buyurun Nigar. Assalamu aleykum. Hər vaxtınız xeyir. Çox gözəl görürsünüz. Aleykum, salam özlər. Biz indi bölmələrdən danışdıq, ləhçələrdən danışdıq. Mən bilirəm ki, bizim şov biznesdə ümumiyyətlə 80% şov biznes müğənniləri xarici dildə oxuya bilmir. Xoşlarına gəlir, yəni xoşlarına gəlmə, amma oxuya bilmir. Ona görə də bu 20%-dan... Oturdum, düşündüm, kim ola bilər? Biz əvvəldən deyirdik, həm Samir Cavadzadə ola bilər, həm də Şölə Səfərəliyevə deyirdik də. Mən o dəfə Səidə Sultan dedim. Səidə Sultan, bəli. Mən düşünürəm ki, bu xanımdır. O gün düşünürdüm ki, qulaq astım bir neçə müğənnilərə, mənə maraqlı idi, yəni...
Rus bölmədə oxuyan müğənnilər. Çünki hərdən biraz belə bir hiss olunur ki, Rus bölmədə oxumuşdu. Hə, düşündüm belə, yəni qulaq astım birini, öbürsünü falan. Düşünürəm ki, bu xanım qrupda oxuyur. Və birinci dəfədir ki, səsləndirəcəyim yəqin bu adı, amma bilmirəm dəqiq. Heç nə bir şey deyə bilərəm, bilmərəm, amma düşünürəm ki, bu Rast qrupun solisti Lamiyədir. Oyda, nə maraqlı versiyadır. Çox gözəl versiyadır. Çox gözəl versiyadır. Çünki... Maraqlıdır. Bu ad səslənmişdi, bir dəfə onu Coşkun bəy demişdi. Hə, bir dəfə səslənmişdi. Kim Davam üçün, amma yadımda deyil. Kim üçün demişdin, o yadımda deyil. Ucalıq bir şeydir. Kim üçün deyə... Narçın. Kimçinir. Kimçinir. Buradan salamlar. Lamiyə Kərimova. Hürmətli Kamilə xanım, siz bugün nə obrazındasınız? Tovuz quşu. Gözəllik. Həmişəki obraz. Simur quşu, Simur. Simur quşu. Yanıram. Çünki maskanın bitməyi məni çox yandırır. Amma eyni zamanda düşünəndə ki, bu bir çox insanlara böyük bir bayram yaşatdı. Öz alovumdan yenidən doğuluram. Alovlanırsınız. Alovun geyiminə oxşayır, ha, yeri gəlmişkən. Alov maskasına oxşayırsınız bugün, bənziyirsiniz. Buyurun, Kamilə, sizin versiyalarınız sizin. Alovla işimiz olmasın, Murad inciyər. Təxminləriniz. Buradadır ya, alovun vəkili. Murad yanır artıq, yəni, hiss edir. Tovuz demişkən, mən Tünzalə Ağayevaya bu möhtəşəm nəğmə üçün təşəkkür və alqış istəyəcəm sizdən. Buyurun, Kamilə xanım. Ürək sözlərim o qədər çoxdur, amma bilirəm nömrələr də çoxdur, çıxışlar da çoxdur və yəqin ki, emosiyalarımı para-para paylaşacam sizlə, yaxın saatlarda, yaxın zamanlarda. Canavar, ay canavar. Ay can, ay can. Səni sevirəm, mən bilmirəm, mən sənsiz nə edəcəm. Mən çox darıxacam sənsiz, onu çox yaxşı bilirəm və ümumiyyətlə, bütün abı hava üçün o ki, qaldı canavara. Canavar doğrudan da bizi... Ən çox çaşdıran qəhrəmanlarımızdan biridir və Faiq bəyin sözünə qüvvət, doğrudan da bu sənin halal ovundu, doğrudan da və çox da gözəl bir ifadə idi, həmişə oldu bu kimi. Faiq müəllim söylədi ki, Samir Cavadzadə ola bilər, amma mən 4 gün bundan əvvəl Samirlə bir tədbirdə görüşdük və mənim də içimdə o hisslər var ki, bu yəqin ki, Samirdir. Tez belə Samiri bastım bağırıma və bağırıma basan kimi dedim, yox, sən canavar deyilsən. Mənə elə gəldi ki, bədən quruluşu filan o qədər də oxşamır, amma təbii ki, peşəkarlıq. Madam ki, Samirin adını çəkirik, o zaman da qoyu mən söyləyim, Elnur daha cılızdır, bəlkə Elnurdur. Maraqlı versiya. Gözəl. Çox maraqlı. Gözəl. Gözəl. Hörmətli detektiv rəssam. Profesor rəssam. Picasso. Artıq rəssam. Picasso. Sənədim profesorudur. Miskiyə Joshua. Orta əsrlərin profesoru. Belə idilər də yəni o vaxtda. Hörmətli Coşkun bəy, buyurun sizlə davam edəyək sizin fikrinizcə. Mövzudan uzaqlaşmayan cana var. Bütün bu alqışlar var. Bunlar hamısı sənə ünvanlıdır. Bu bir. İkincisi, mən bütün həmkarlarıma qoşuluram. Bu deyilən sözlərin haqqını vermisən. Sözün əsl mənasında. Və ona görə də yerindəsən. Hələ çox işıqlı da davam edirsən. Bu sənin zövqündən, sənin peşəkarlığından, sənin, nə tərdim, bu sənətə olan sevgindən irəli gələn bir addımlardır. Addımın möhkəm olsun, mətin olsun. Səni maskada sevirik. Gör, maskanı çıxardandan sonra səni necə sevəcək bu tamaşaçı. Gör, nə inəyəcəklər. Mən sənə uğurlar arzulayıram. Burada variantlar, versiyalar çox idi. Mən də öz versiyamı deyim, bu Raufdur. Rauf 40 dərəcə. 40 dərəcə, Raufdur. Rauf elə səsi yoxdur. Bu da mənim versiyam. Dərin təşəkkürlər. Amma Murad deyir ki, Raufun səs imkanları başqa cürdür. Yox, yox. Mən ondan səsi çıxardaram. Mən yumşaq versiyasını dedim də. Yox, yəni belə səsi yoxdur da. Raufun özünə görə səsi var. Amma belə deyil səsi məncə. Hörmətli detektivlər, bir məqamı da bir daha xatırlatmaq istəyirəm ki, siz ikinci çıxışını izləyəcəksiniz canavarın, amma birazdan. Hal-hazırda isə canavarı yola salırıq. Buyurun. Buyurun.
Cəmiyyətinin bu an olan təxminləri belədir. Canavar maskası arxasında kimdir? Finalın ilk mərhələsindəyik və ikinci maskanı bura dəvət edəcəyik. O çox sevilir. Onu görəndə təbəssümlərimizi gizlədə bilmirik. Çünki o çox şirindir. Bura Cırtdan gəlir! Nətər sevinir, nətər sevinir. Bilirsiniz, Cırtdanın bir daha ipucusu olmayacaq. Gəlin, son ipucuya baxaq. Sən ala bilirsən kimdir Cırtdan? Təxminim var, amma... Ən alladıcı canavar, bir də cırtdandır. Ən alladıcı. Necəsiz, dostlar? Mənəm, cırtdan. Sizi final ipucularıma qulaq asmağa dəvət edirəm. Buyur, buyur. Gəlsin. Ən gözəl rüyamda belə görə bilməzdim ki, final həyəcanı mənə də nəsib olacaq. Elə bir nağıla düşmüşəm. Hayalımda demədi, rüyamdadır. Azdırır bizi. Keçən dəfəki ipucumda mərcdən danışdım. Amma bəziləriniz bunu ciddiyə almadınız. Niyə? Cırtdan mərc etməyi sevir və bu işlə sərhəd tanımır. Finala qədər yolum çətin oldu. Amma inanın ki, bu mərhələyə kimi çatmasaydım, mənim yoxluğum hiss olunardı. Belə bir veriş var idi, mərc, mərc, mərc etmək. Mərc şov var idi, Murad Dadaşov. Yox. Həmişə yanımda olan mühafizəçilərin giyimi açığı məni bir balaca yordu. Final üçün onlara daha maraqlı giyim seçmək olardı. Niyə? Yox, Zahir. Bunu niyə deyir? Hə də, niyə? Niyə deyir? Niyə? İfamı bir həftədir ki gözləyənlərə xoş xəbərim var. Qarşılayın, Cırtdan gəlir. Sisters, everybody say, gonna bring the flavor, show you how. Got a question for you, better answer now. Yeah, yeah. Am I original? Yeah. Am I the only one? Yeah. Am I sensual? Your body, rock your body.
Qocaldıq getdi, qocaldıq getdi. Sən demə, vaxt gəlib çatır və biz də öz retro mahnılarımızı eşidirik. Bu artıq retroymuş, sən demə. Hələ dünən biz bunu oynayırdıq. Ay, Murat. Ölkənin ən böyük cırtdanı səhnədədir. Faiq bəy. Mənim remarkam var. Murat. Qocaldım deyəndə öz adından danış. Mən qocalıb eləmirəm. Mən cavanlaşıram. Belə gözəl nömrə görəndə. Elə ona görə ən cavan detektivə sözü ötürürəm. Öpürəm səni. Qaşı, qaşı, qaşı. Kartımın nömrəsini atarsan mənə. Masanın üstündə var orada. Can, cıddan. Bax, mən ən əvvəldən, hətta bizim çox sevdiyim Coşqun bəylə də bu barədə biraz toqquşmamız oldu. Dedim ki, mən bizim nağıl qəhrəmanlarını sevirəm. Cıddandan o qədər danışdım ki, Kamilə xanımla Coşqun bəy orada bir-birinə xəfif, yavaş-yavaş sakit edir. Deyir, Kamilə deyir ki, gör necə ürəkdən danışır, deyir, özündən danışırdı ona görə. Bəli, mən cıddanam. Bacarıqlı, güclü, amma məndən də qəşən cıddan diz qabağımızda, qarşımızda. Hə. Bu etiraf idi, maska şovsunda. Bəli. Deməli, Backstreet Boys'ın mahnısı idi. İlk əvvəldə bu versiyə hələ mahnı başlamamışdı. Nigar xanım söylədi. Mən onu bizim dilimizə keçirsəm, söyləyərəm ki, günləri cıddan tin uşaqları ilə rəqs eləyirdi. Backstreet Boys elə eyni şeydi. Cıddan, sən hər nömrə, hər çıxış, hər efir bizi heyrətləndirirsən. Sən bizim ən sevimli personajlarımızdan birisisən. Səndə olan o şirinlik, o ekspresiya, o emosiyalar. Sən adam doğrudan da, yenə qayıdıram Murada, özünü qoca hiss eləsə, birdən də olur da hərdən bir 15 yaşlı insan da deyir ki, mən sanki 60 il yaşamışam. Hicran tamaşasında çox gözəl söz var. Bunu demişsən. Bunu demişəm. Bəli. Amma axırını demək istəyirəm axı. Kimdir də? Bilirsiniz, mən nəhayət ki, qəti bir qərara gəldim ki, cırtdan obrazında bizim bəy ifaçımızdır. Adam cavanlaşır baxanda cırtdana və hər nömrədə o ekspresiya, o emosiyalar adamı cavanlaşdırır. Mənə elə gəlir ki, mənim təxminim budur, özü də artıq qəti təxmindir ki, bu maskanın arxasında bizim bəy ifaçımızdır. Kim? Neftçi. Faiq bəy, finaldır deyə bu qədər gərgin edirsiniz. Ağa, inandırım, dünən gecə oturub bütün bizim finala çıxan iştirakçıların bütün nömrələrinə baxdım. Maska Show-nun Instagram səhifəsində maşallah bütün materiallar var. Instagram. Hamımız, YouTube-da da var. Bəli. Amma mən Instagramdan baxıram, daha tez əldə etmək olur. Və mən neçə dəfə tərəddüd eləyirdim, neynirdim, bir fikirləşirdim ki, kimdir, mən artıq dəqiq biləm və iki versiya arasında qalmışam. Ya bu bizi ilk dəfə Avrovision-da təmsil edən Elnurdu Hüseynov, ya da ki, Azərbaycana Avrovision-dan qələbə ilə qayıdan Eldar Qasımovdur. Mən gərək bir az da qulaq asım ki, dəqiq deyim, bu iki nəfərdən kimdir? Vaxt yoxdur, Faiq bəy. Nigar diqqətlə sizə baxır, özdə Eldarın adını çıxır. Ağa. Nax yerə axı Aldar Kose demədi, Aldadan Kosa, yəni Eldar... Amma Molla üçün demişdi. Eldar. Molla üçün demişdi aldanması. Amma yenə də qoça kişiyəm də, fikir vermə, bəyəqdən cavan deyirəm. Hərdən bir qaçır fikrimlə. Yenə etiraf. Mənə elə gəlir ki, hətta Nigarı aldada bilərdi Eldar. Sən də oradan soruşmuşsan, orada zamanda deyilsən. Versiyanızı qəbul etdik, Faiq bəy. İndi danışacağım, onlar mənindir. Buyurun, Nigar xanım, siz eşidirik. Çox sağ olun. Deməli, haradasa belə bir həftə bundan qabaq, Eldarla danışırdım. Eldar deyir, mən boşa düşmürəm, bəzi insanlar mənə zəng gəlir, deyir ki, Eldar, sənsən. Mən də belə baxıram. Deyirəm, sənsən. Deyir, yox, mən deyiləm, mən orada deyiləm ümumiyyətlə. Mən niyə deyəni onu... Mən olsaydı, mən sənə deyərdim, deyirəm, sən mənə. Heç vaxt. Hə, deməli... Çox səmimidirlər. Hə, amma mən də qəti qərarlıyam əslində bu gün. Mən də bütün materialları izlədim. İnstagramda, yenə deyirəm, İnstagramda mənim üçün daha rahatdır bu onlara izləməyə. Nigar, üzr istəyirəm, atanızdan soruşmadın sən işinə? Papa, bilsiniz nə dedi? Dedi, nə? Nar çıxdı, sövmən getdim. Ondan sonra baxmadım. Nar, yəqin papanın sevimli personajıdır. Buyurun. Bəli. Deməli, materialları izlədim, baxdım, bir-bir baxdım və
Düşünürdüm ki Eldar'dı. Çox əmin idim ki Eldar'dı. Murad oxuyur, Murad oxuyur. Amma bir, deməli, mağnı var idi. Azərbaycan dilində belə bir gözəl bir mağnı var idi. Belə biraz Xumar Qədimovanın mağnısı. Hə, bəli, bəli, Xumar Qədimovanın mağnısı. Bəli, bəli. Gələcəyim gəldisən. Gələcəyim, gələcəyim gəldisən. Bəli. Və o mağnıda orada Eldar'ın, necə deyirlər, boğazları deyildi. Sən hətta dedin ki, Samir Cavadzadə. Samir Cavadzadənin boğazlarıdır. Mən bilirəm, Eldar o boğazları eləyə bilmiyor. Bəlkə Eldar da Samir Cavadzadənin boğazlarına gəlir layihəyə. Yox, yox, onu eləyə bilməz, düşünmürəm. Mən sizə bir söz deyim. Bizim personajların elə gözəl vokal təlimçiləri var ki, öyrədərdilər. Öyrədərdilər. Amma yenə də mən... Yaxşı, bəs kim? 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 Mən Samir Cavadzadə deyirəm. Yenə? Yenə. Murad, mən maraqlıdır, Nigar Cəmalın dəftərinə belə baxırdınız və diqqətlə baxırdınız, nə isə oxumağa çalışırdınız? Ürəyim çəkilir də görmək istəyirəm axıda kimin adını deyəcək. Özü çox kütəyiz ki, yazıram. Bəs siz kimin adını çəkəcəksiniz? Mən bir şey deyim, Faiq bəy gözəl danışdı, amma gözlədim ki, bizim bir öz aramızda söhbətimiz olub yazışmamızda. Görüm, onu deyəcəkmi Faiq bəy? Mən Faiq bəyə günlərin bir günə mesaj yazdım. Elə belə anidən, salamsız. Kimsə olmasın. Dedim, mənə bir dənə səbəb deyin ki, o cırtdan maskası arxasında o olmasın. Faiq bəy düzdür, mənə səbəblər dedi, amma yenə də bizi, yenə də həmin o variantın üzərində daha çox qaldıq. Bilmirəm, hansı tamaşada filmdə demişdi, amma belə bir söz var, deyir, adamın gərək come to me-si olsun da. İntikam nesi? Gəl, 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 intikam niyə? İndi sonunda Eldar çıxsa, yəni come to me-ni elə belə demirəm. Mən başqaca dedim də, adamın gərək come to me-si olsun da. İndi hamınıza soruşuram ki, mənə bircə dənə səbəb deyin ki, cırtdan maskası arxasında Eldar Qasımov olmasın. Bax, o səbəbin birisini elə Nigar dedi ki, bəlkə Eldar bizim milli melizmlərimizi cırtdan kimi ifa eləyə bilmir. Bax, budur səbəb. Mən əslində... Oy, mən bunu demək nə qədər düzgündür. Yox, orada bilsən necə, orada konkret Samirin boğazları idi, ona görə. Oturub əzbərləyib, eşq olsununa alqışlayaq ki, Məsələ burasındadır ki, bəli, biz Eldar Qasımovun milli xırdalıqların öhdəsindən yaxşı gəlməyəmək ehtimalını ağlımızda tutaraq bu qənaətə gəlmişik. Amma digər tərəfdən Eldar istedadlıdır, bir vokal müəllimidir. Nə olacaq ki, bir nömrəlik, misal üçün, Humay xanımdan dərs alsa və bunun öhdəsindən gəlsə? Məncə, bu məsələ bu deyilik. Bir çox ipucları, ay mən qorxmadım, ay mən qaçmadım, ay mən birinci oldum. Hal-hazırda ipucunda, arenada oxuyur, harada ki, Plyushenko çıxış eləyibdir. O da yenə Avrovizya qalibliyi. Yaxşı, yaxşı, onda mən deyirəm Eldardır, Samir yox. Mən versin Eldar. Təşəkkürlər, Murad. Manipulator Murad Arif. Amma bir söz deyim. Sən alın. Come to me. Sən alın, bir də ayaq üstə dur. Və bir profil dur. Siz bunun yarım tacına baxın. Bəli. Bu... Tacı yaxşı moda saldı. Roma İmperiyasının... Senatoru. Məşhur. Bəli, bəli, bəli. Məqamıdır. Amma yeri gəlmişsən, o da mühakimə üzərində qurulub. Yəni sən... Qərarı axıra siz verəcəksiniz. Taclısan, can, taclısan sözü deyə bilərsən. Mənim yadıma düşdü ki, mənə Murad o yazını yazanda dedim ki, niyə axı o, yadında da o versiya, dedim, niyə o maskanın arxasında Elvin Novruzov olmasın? Elvin Novruzov da çox bənziyir. Ola bilər. Bir de İlhamə Qasımova demişdir. İlhamə Qasımova biz sonuncu... Bugün artıq İlhamə deyil. Yox, sonuncu dəfə yox. Axtarma məni. Axtarma məni oxuyanda söyləmişdir. Təşəkkürlər Faiq bəy, təşəkkürlər Nigar xanım, təşəkkürlər Murad bəy. Hörmətli Kamilə xanım və Coşqun bəy, darıxmırsınız? Yox, valla yuxu tutmuşdu bizi. Yürü, vari. Bizə vaxt qalır da. Arada yuxu da tutar da. Buyurun, Coşqun bəy və yaxud Kamilə xanım, buyurun. Hansı rəsim çəkdiniz bugün? Bugün rəsim çəkməmişəm, bu inancaq görəcəm. Kim var burada, kim yox. Buyurun, Kamilə xanım, sizə davam edəyək. Aha, bilsən, mən də fikirləşirəm. Babu Murad deyəndə ki, zəng elədim Faiq müəllimə, sonra bir gün Nigarla danışdım. Mən də belə bir fikir yaranır ki, axı mənə niyə heç kim zəng eləmədi? Zəng çatmırdı ona görə. Sən kosmosdaydın. Gecə zəngdir, zəng çatmırdı. Kosmos, kosmos. Çünki bilirlər ki, bu maskaların arxasında kimin olduğunu mən bilmirəm. O mənə idim axı. Bəylərdən biraz kənar çəkiləyik, düzdür, boyu postunu onu oxşatmıram və ipucularla da heç bir əlaqəsi yoxdur. Hələlik mən söyləyirəm Manana Cəparidzi.
Əla. Necə əsaslandıracaqsınız buna, Manananı? Mən dönə-dönə üzr istəyirəm. Manananı çox sevirəm. Boyu. Amma Manana cırtdan bir qıçı boydanadır. Yəni əsaslandırmaq lazımdır. Kompliment kimi qəbul elə, Manana. Kompliment kimi, hə. Çünki incədir, gözəldir. Nərmə nazikdir. Nərmə nazikdir. Yox, nə danışır. Elvin Novruzov. Cırtdan Eldardırsa, o da incədir də. O da örmədədə təksirlər. Kamilə xanım ev tapışılığı da eləməmiş şagirdlərə oxşayır hal-hazırda. Eyni, dəftərim də boşdur özlə. Baxa bilərsiniz. İmkan verin. Məlim yanına getmək lazım idi. İmkan verin. Keçib artıq məlim yanına getmək idi. Profesor axırıncı danışsın da, o sevir axırıncı. Bu anda mən öz versiyamı deyim. Zarafat bir kənara. Mənə elə gəlir ki, bu maskanın arxasında Eldar Qasımovdur. Bir daha cırtdana öz təşəkkürümü bildirirəm. Yəni, hər dəfə çıxışında bizi təəccübləndirir. Bizi gəh xanım kimi özünü təqdim edir, gəh kişi mühəndisi kimi təqdim edir. Bu, onun peşəkarlığıdır. Halal olsun sənə. Bugünkü çıxışın da əla idi. Yerimizdən oynatdın bizi. Variantlar çoxdur. Eldar Qasımov deyiblər. Bu, elə əvvəldən bu variantlar var idi. Nərmin Kərimbəyəvə var idi. İndi mən bir variant deyəcəm, o mən daş qalaq eləməyin, nə olar? O baxır varianta. Hazırıq. Artıq gülməli. Hazırıq. Mən istəyərdim ki, siz hamımız deyəsiniz ki, aa, hə, heç bizim yadımıza düşmür. Gəl, elə eləyək uşaqlar. Elə eləyək. Qırmayın mən. Beləliklə, Coşqun bəy. Üç, iki, bir. Mətanət əli verdiyə bu. Bizim necə bu fikrimizə gəlməyir? Görsən, bax. Bir daha xayş edir, şpagat eləsin. Eləyəcək, eləyəcək. Sonda eləyəcək. Nigar bilmir söhbət kimdən gedir, ama deyir nə danışırsa. Mətanət, Mətiş. Cırtdan sözü də tanımadı kimdir bu. Silviz yaparcı mı? Amalı bir əvvəl bir yaşında qonaq edin. İlk dəfə. Can ciyərimiz Mətanət əli verdiyə. Şpagat! Şpagat! Şpagat Mətanət. Kostümü imkan vermədi. Belə eləyəcəkdi. Kostümü imkan vermədi. Şpagata otursa deyəcəkdir, bəlkə Jean-Claude Van Damme. Zamanı kostümü imkan vermədi. Sıra əvvəldən deseydi Şpagat Mətanət bilərdim də. Niyə Jean-Claude Van Damme? Elə Kənan MM də ola bilər. Ay, sağ ol. Şpagata görə Kənan MM də ola bilər. Özü də boy buxunda. Özü də Kənan... Sübüsüz deyim, belə birdən gəldi. Kənanın yaxşı oxumağı var. Bəli, Mətanətin də yaxşı oxunma var. Musiqili komediya teatrı. Bəs Kənan ingiliscə, xarici dillərdə oxuya bilir? Musiqili fakültəni bitirib, daha doğrusu. Bir yerdə oxumuşuq. Yox, daha çox Mətanət olar, nəinki Kənan. Hə, daha çox Mətanət. Gəlin təəccüblənək biraz da, yoxsa bəsdir. Amma Kənan rejissördür ya. Səsini dəyişməyi də bacar. Kənan rejissördür, Kənan dəyişə bilər. Yeganə bax o, sizin versiyanız mənə çox Biz sizə mani olmuruq. Coşqun bəy, dərin təşəkkürlər. Heç vaxtı səsləməyən bir alt. Bəli. Və çox maraqlı versiya. Dərin təşəkkürlər buna. Finalda ilk dəfə Coşqun bəyin çox maraqlı bir versiyası və halallığı çox sevən detektivimizdir. Ən çox halal olsun sözünü istifadə edən Coşqun Rəhimov. Hörmətli detektivlər, biz cırtdanımızı yormadan yola salırıq. Birazdan görüşəcəyik cırtdan. Detektivlərimizin bu an olan təxminləri belədir. Cırtdan maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, hörmətli detektivlər, siz onu çox sevirsiniz. Kim, kim, kim? Siz kim? Onun səsi gələndə hər zaman düşünürsünüz. Alov. Nigar Cabal, təşəkkürlər. Alov gəlir! Hər dəfə düşünürsünüz ki, görəsən alov maskası arxasında kimdir? Son ipucuya baxıram. Bütün baxımlı yerlərinizi çəkibləri, hadisi, afərin olsun. Salam. Salam, Həmin salam. Həmin gün gəlib çatdı dostlar. Mən alov... Finaldayam.
icazənizlə ipuclarıma keçin. Keç görək. Sizin qarşınızda çıxış etmək çox xoşdur. Amma sonra gedib ev şəraitində özümə baxıb və çıxışlarımı analiz etməyin ləzzəti başqadır. Məni məşəl ilə alqış sədaları altında bir ölkədən o biri ölkəyə aparan zaman hamı qürur duyur. Bunu etmək hər insana nəsib olur. Məşəldar. Yox, yox. Həmin məşəldə yanan alova çoxları dayanmadan baxa bilmir. Deyirlər, ziyandır. Hətta eynək taxaraq baxmaq da onlara problem yaradır. Amma üzülməyin. Mənim kimi alova siz dayanmadan eynəksiz baxa bilərsiniz. Ən azı ona görə ki, alov enerji mənbəyidir. Ötürdüyüm enerji də verilişdən verilişə sizi isidir. Vacib çıxışıma tam hazıram. Bu anı çox gözləyirdim. Mənim üçün əsas bu şounun qalib olmaqdır. Hazır olun. Alov artıq səhnədədir. Gözəl bağlardın, sən mənim ömrümü topardın. Qaytardır ömrümü gülümü, sən onu özündə apardın. Gəl məni qucuz tutmasan, getmirsən heç qayıtmasan. Qaytardır günləri sən qaytar, qaytar ömrümü. Ver mənim eşkimi, o sənə heç gərək deyil. Gəl qaytar eşkimi, o solğun içi çay deyil. Ver mənim eşkimi, o sənə heç gərək deyil. Gəl qaytar eşkimi, o solğun içi çay deyil. Sənə qayıt gəlirəm, qaytar ayları illəri. Gəl məni ucuz tutmasan, getmirsən heç qayıtmasan. Qaytar ötən günləri, qaytar ömrümə. Ver mənim əşkimə, o sənə heç gərək deyil. Gəl qaytar əşkimi, o solğun bir çiçək deyil. Alov, yəqin xəbərdarsan da, bugün bütün kartlar açılacaq. Variant yoxdur. Məncə artıq açılır bütün kartlar. Artıq açılır? Aa, yox, torbada bir şey var. Nə kim var? Məsələdir? Xarı bülbül var torbada. Mənə elə gəlir ki, gəlin bu... Buyurun, Fahik bəy. Bir dənə mahnı var idi, Dilfin Rusalka, Nipara, Nipara, Nipara. Yəni, nəyə görə deyirəm? Alov axı xarı bülbülü yandırıb, külə eləyə bilər. Yəni, bu obrazların arasının deməli, münasibətlərin... Cəhrə xalanın quşu... Necə yandıra bir axır? Cəhrə xalanın quşu o günləri xəbər verib ki, bu iki personajımız bir-birini sevir. Alov, xarı bülbülü. Bəli. Personajlar. Vay be, dərinə gedir. Mən bilirəm ki, həyatda onlar dostdurlar. Onu dəqiq bilirəm. Sarı simət toxuma. Yaxşı, onda maskanın arxasında kimdir?
Mən... Bax, gərək sən məndən halallığımı istəyəsən. Ay Alov. Mən bir sutkamı Instagramda Nadir Rüstəmlinin bütün çıxışlarına baxmağa sərf etdim ki, səsini tutum. Mənim üçün mübaliğəsiz olaraq heç bir şübhə olmadan bu maskanın arxasında Nadirdir. Aç. Nadirdir. Çıxart maska. Mübaliğəsiz. Rüstəmli, Faiq Ağayev. Çox da vaxt keçməyəcək, maksimum 40 dəqiqədən sonra biləcək ki, mən kim kimdir? Hətta dəqiqələri belə deyirsiniz. Təqribən də, təqribən. Hə, təqribən. Yaxşı, biz davam edək Kamilə xanım sizinlə. Bu yəqin ki, mənim arzumdur. Bu yəqin ki, mənim nağıllara inanmaqdan gələn hisslərimdir. Kaş, kaş, kaş. İctimai hər şeyə qadirdir. Fərid. Və əgər qadirdirsə, nə olardı bu maskanın arxasından? Ayda, elə Fərid Məmmədov çıxardı. Nə olardı? Kaş gələrdi Amerikadan. Qaytarardınız bizə Fəridi. Xahiş eləyirəm. Və? Fərid Məmmədov deyirəm. Fərid Məmmədov. Hörmətli Murad Arif. Ay, bəli. Buyurun, indi sizi dinləyək. Mən öz giləyimi söyləyəcəm biraz. Çünki əgər təxmin etdiyim insandırsa, mən ondan oddu, atəşli, o səsinin dondan dona, rəngdən rəngə, janrdan janra keçirməyi bacaran bir ifalar gözləyirəm. Mən istəyirəm ki... Bu arada demək istəyirəm ki, Murad... Murad üçün favorit Alovdur. Bəli, mənim üçün... deyib onu. Yəni, ürək yandıraraq deyir bu sözləri. Yox, mən bir şey deyim. Əslində, Faiq bəy qismən düz deyir. Nömrədən razı deyilsiniz, başa çıxın. Yox, yox, təxmin etdiyim sənətçilər arasında favorit Nadir Rüstəmlidir mənə görə. Hətta digər layihədə Eldarın Nadiri idi. Bu layihədə belə anladı ki, Muradın Nadiri oldu. Sözümün canı nədir? Amma maska olaraq əslində hamısının öz haqqı var və heç kimin haqqına girmək istəmirəm. Mən Alovdan yandıran performanslar gözləyirəm. Məncə hələ, baxmayaraq ki, finaldayıq və irəlidə bizə Alov hələ yəqin ki, göstərəcək. Finalın ikinci mərhələsi və növbəti ifası olacaq. Nəğmələr var. Sadəcə olaraq irad bildirmək istəyirəm ki, hörmətli Alov, sən hələ ki, yandırmamısan. Amma siz ad demədiniz, ha? Dedim, dedim. Yəni ki, mənə belə də israrla Alovu nazarkeşi ediblər. Mən Nadir Rüstəmlinin istedadını nazarkeşiyəm. Bu, bununla əlaqədardır. Və əgər bu maskanın arxasından Nadir Rüstəmli çıxmasa, biabır oldu. Nigar, buyurun. Hə, aç kartları. Şəhə, başladım. Deməli, əslində, əvvəldən bilmirəm niyə. Çalışırlar bizdə göstərməyə ki, Alov maskası idmançıdır. Amma idmançı deyil, özü güclə, hər dəfə, hər proqramında göstərilir. İdmançı, idmançı. Bəlkə idmanla məşğuldur, amma müğənnidir, müğənni səsi var. Çünki düşünmürəm ki, idmançılarımızın bəlkə gözəl səsləri var, bilmirəm. Mən düşünürəm, əvvəldən bizi çaşdırmağa çox-çox-çox çaşdırmağa çalışırlar. Amma bugün mən əminəm kimdir o maska. Hə, sən dedin ki, əslində bu maska çox belə, necə deyirlər, Alov kimi də ola bilərdi, göstərə də bilərdi. Bəli, çox drive-ı və enerjili müğənnidir Nadir. Drive-ı var, amma onun enerjisi oğlan enerjisidir, cavan oğlanın enerjisidir. Belə kişi, brutal kişinin enerjisi deyil. Nadirdir də, Nadir cavan oğlandır da. Dədə cavandır. Brutal Azərbaycan dildə nədir? Uf, belə də nə bilim. Hozu. Yox, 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 hozu deyil. Hozu deyil. Türkçə. Bir dəqiqə, Coşqun bəy, mən başa çıxmədim. Hamı Nigara oxşamağa çalışdı, elə bir ki, o, uf, ah. Axı, məndən sonra danışacaq ona görə. İndi məndən sonra... Yan-bayan oturmuşum. Birazdan hamı belə danışacaq. Buyurun, Nigar, ad deyin bizə. O kartla bağlı işlə deməyəcəksin. Nadir Kafarsa... Yox, Nadir Rüstəmli. Nadir... Cafaricə kimidir? Başqa şovdur. O artıq başqa şovdur. Nadir Qafarzadə dediniz? Yox, Rüstəmli, Rüstəmli. Nadir Rüstəmli. Yaxşı, yox, kartla bağlı heç nə deməyəcəksə. Anişan xanımdır da. Bilirəm ki, onlar dostdurlar, dostdurlar. Doğrudan deyirsiniz. Biz təəccübləndirdiniz bizi. Buyurun, biz sizinlə davam edirik. Coşqun bəy. Çıxışı normal idi, düzdür, xarakterinə uyğun, kostümuna uyğun, maskasına uyğun, bir balaca yandırmadın, növbəti çıxışda yandır, çalış yandır və mən hələ bilmirəm, nadirdir, kimdir, maskadakı, valla, valla, elə bilirəm, Coşqun bəy, siz elə danışsınız, elə bilirəm, Nigar danışır. Yox, Nigardan sonra söz verdin axı. Hə, səbəb budur, səhv məndə deyə. Sənin o quşumun zərləri mənə bir təhər elədi. Uçurdu o quşu. Lələylər, hə. Lələyləri. Əzizim,
Yenə deyirəm, layiqli olduğun yerdəsən, yəni finaldasan. Səsinə, performansına. Finaldasan bəsindir. Bəli, qüvvət. Yəni, onun bəhs olub-olmamağını tamaşaçılar rəy verəcək. Kimin adını deyirəm, ay başıva döndüm. Sən elə... Fuad Musayevi deyə bitirək. Musiqiçilər, müğənnilər burada... Fuad Musayevi deyə bitirək. Deyim Fuad Musayevi. Çünki əvvəldən də Fuad Musayevi demişdim. Allahım o Allahdır ki, içindən Fuad Musayev çıxsın. Fuad Musayevi, yaxşı. Fuad Musayev. Bu dərmanını içməyib, ona görə bir balacaq. Təşəkkürlər, hörməti. Detektivlər, Alov, ümid edirik ki, növbəti çarşıda yandırıb yaxacaqsınız hamısına. Sizi yola salırıq. Hər şeydir, radim minə. Detektivlərimizin bu an olan təxminləri belədir. Alov maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, final buraxılışının ilk mərhələsinin sonuncu maskasını sinəsinə döyən Qaryılanı dəvət edirik. Bilirsiniz nə maraqlıdır? Görəsən, sonuncu dəfə Qarilla hansı ipucunu verəcək? Aa! Zopark, bu ki show biznesdir. Nə baş verir? Yaxşı görə ya, özün də oradasan. Bu səsi finalda eşitməyiniz təsadüf deyil, dostlar. Mən Qarilla final nə olduğunu çox gözəl bilirəm. Final deyir nə olduğunu gözəl bilirəm. Şəxsən öz adıma deyə bilərəm ki, bu şov Qarilla üçün yeni bir nəfəs oldu. Buna qədər sanki boğulurdu. Hər Qarilla bilikli olmur. Amma mənim kimi təhsil olan Qarilla siz çətin görəsiz. Papağınızı qarşımda çıxartmağa tələsməyib. Hələ bir səhətdə ki, səsləndirməmişəm. Hər zooparkda insanlar tərəfindən onlarla kameralar qurulur ki, biz Qarillaların maraqlı və təəccübləndirən görüntülərinə əldə etsinlər. Düşünürlər ki, bizim bu kameralardan xəbərimiz yoxdur. Əksinə, biz hər bir kameranı görərək ona uyğun davranırıq. Qarilla final performansını göstərməyə hazırdır. Gəl, mən gəl, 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 baxaq. Gəl, maraqlıdır. There is no disrespect. So when I bust my rhyme, you break your necks. We got 5 minutes for us to disconnect. I'm all intellect, collect, reach my back. Don't lose the inhibition, follow your intuition. Grab up your inner soul and break away from tradition. Cause when we be old, doors pull the wheel out. You won't believe how we roll out. Run till it come out, run till it come out. Watching out from our rest is out. Everybody, everybody, let's get good. Let's do it, let's start it. Let's start it, get started. Let's get started. Let's get it started. Move to fight.
Fahrilla. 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 Garilla öreği kime gedirdi? Fahrilla. Fahrilla. Hamıya, hamıya dedi, hamıya dedi. Nigar. Nigar, Nigar Cemal sizinle de başlayalım söhbete. Bak bu esil, brutal kişi enerjisidir. Bak, bak imine bundan gelir. Vallahi bu Garilla'dan gelir. Ben ondan danışırdım aslında. Brutal böyle olur da yani. He böyle. Chloe. Coşkun sen öğrenmeye geçti artık. Ne diyeyim bana bahs ediyordu. Nigar Hanım kim? Bu maske arkasında kimdi? Canım dostum Miri Yusif. Kısa, konkret cevap. Teşekkürler Nigar Hanım. Hürmetli Murad Arif, siz de belirliyorsunuz yani ki... Bəli, yani, kabul edirsiniz yani Nigar'ın cevabını. Yani ki bu önemli değil. Bilirsiniz, önemli olan odur ki... Garilla sahneden lezzet alır ve bize o lezzeti, o zövgü, o coşkunu ötürür. Tamaşa üçü için de, burada eleşen dostlarımız için de, bizim için de ve ne güzel ki özü için de en esası budur. Ne fergi var kimdi? Ne fergi var? Siz detektifsiz, siz ad deməlisiniz. Biz ne kadar ad demişik? Adları koyun. Hesablamışıq, 2350 dəfə demişsiniz. Finaldayıq. Hoş gördük Garilla seni. Çok möhtəşəmsən, həmişə kimi coşturdun buraları. Adam istəyir, partlat buraları Garilla. Partladırsan, bravo. Əladır. Bəzi şeylər var ki, nə qədər neçə maska arxasında gizlətsən də, gizlənsən də, o xarizmanı və o energetikasını gizlədə bilmirsən, onu tutub saxlaya bilmirsən və bunu hamımız hal-hazırda bu nömrədə hiss etdik. Kimi? Bu energetikanı, bu xarizmanı. Ad, ad. Bizə ad deyim, Murad. Demə, Murad, demə hələ. Deməyim, mən axıda... Murad, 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 Murad! Miri, Miri, Miri! Miri Yusif! Coşkun bəy, niyə deyirdiniz ki, demə, Murad, demə? Niyə deməsin? Bilirəm ki, Miri Yusif deyəcəkdi, ona görə deyirdim ki, deməsin. Bəs siz kim deyəcəksiniz? Mən, baxıram burada, düzü mənim dəftərimi kimsə... Yenə Fuad Musayev. Təxribat olaraq uğurlayıb, burada bir... Fuad Musayev. Mən bütün... Fuad Musayev? Hə. Yox, bırak başını Fuad Musayev'in. Nəhayət. Nəhicəb. Fuad Musayev'in başını bırak. Xayiş edəm, Nigar'ın versiyasına qayıtmayın. Afak Gəncəli deyəcək. Bütün versiyalar, təxminlərim hamısı dəftərindəydi. Kimsə götürüb, özə şəkillərlə birlikdə. Neyse, bu mövzu deyəsən... Bəlkə muzeyə götürüblər artıq. Bəs təxminlərim məni nə deyəcəm? Doğrudan, dəftəri qayıtarım da, professorun dəftərini... Eybi yox. Əlviz qurumasın, götürün dəftəri. Hər dəfə Fuad Musayev deyirdin də. Brutalnidir o. Yox. Brutalnidir. Deməyəcəyəm, yenə xəbər çıxacaq. Bunu kim dedi? Hər verişdə Afak Gəncəli deyən Nigar Cemal. Buyurun. Yəni çıxışın doğrudan da həmişə kimi müzakirə olunmazdı. Amma adlara qalanda bəyək Rauf dedim, mən Raufu da şübhələnirəm. Bəli, bax burada ola bilər. Bəli, bax burada Rauf ola bilər. Rauf 40 dərəcə. 40 dərəcə, indi 40 dərəcədir bilmirəm. Yenə? 50 dərəcədir, amma yenə olar da, yəni yenə. Cırdanı da demişdin. Cırdan, cırdanı demədim mən. Mən cırdanı zaten demədim. Cırdana mən başqa sevdim. Netanə dəli verdi evə dedi. Ana ni brutal, nə ya? Öpürəm səni, Garilla. Var olasan, həmişə səhnədə olasan. O sualı kim vermişdi? Garillaların cütləşmə mövcudu. Kim? Coşkun bəs siz adlı... Rauf, Rauf. Rauf 40 dərəcə. Əla, teşəkkürlər. O nədəxli var idi, bəs... Faiq bəy. Kəmilə xan, deyirsən. Deyirsən, siz kosmosdan gəlsin. Ha, görək nə gəlir? Əvvəldən demişdi. Əvvəldən demişdi artıq. Səncə çıxacaq birindən Rauf? Buyurun. Dörd maskadan birindən çıxacaq. Ümidim çoxdur. Məncə də, məncə, ümid gözəldir. İpucu da dedi ki, kamera, görüntülər, mən savadlıyam, elmliyəm, oxumuşam. Düzdür, bizdə çoxları və oxuyurlar da. Mən finala öyrəncəliyəm. Finala öyrəncəliyəm. Biraz o kamera, görüntü. Və mənə elə gəlir ki, bizə o qədər bu Miri Yusif, Miri Yusif. Elə bilirəm ki, axırda oradan, mənim də ürəyim deyir, Miri Yusifdir. Amma elə bilirəm ki, axırda oradan Miri Yusif çıxmayacaq. Oradan bilirsiniz kim çıxacaq? Emir Quliyev çıxacaq. Emir Quliyev. Rahat, rahat. Faiq Ağayev, sizi dinləyirik. Mən özümü sanki Bollywoodda hansısa gözəl bir filmin çəkilişində hiss etdim. Bax, bizim quruluşçu rejissora buna görə böyük təşəkkür, rəqqaslara böyük təşəkkür.
ən böyük təşəkkür qarşımızda pişmiş, hazır, gözəl bir artistdir. Da. Bu insan səhnə üçün yaranıb, düzdür. Səhnədə yaradır və mən onu ürəkdən alqışlayıram. Çox sağ ol. Çox böyük təşəkkür. Çünki bizdə, bu təkcə bizdə deyil, bütün dünyada belədir. Oxuyan çoxdur, artist azdır. Da. Ya artist təkcə oxumur, o həm də aktyorluq eləyir. Mir Yusif, eşq olsun sənə. Faiq Ağayev, Mir Yusif söylədi. Hörmətli Qarilla, həqiqətən möhtəşəmsiz. Sizi şov salırıq. Detektivlərimizin bu an olan təxminləri belədir. Qarilla maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, birinci mərhələdə maskaların çıxışlarını gördük. İndi birazdan daha möhtəşəm çıxışlarını görə biləcəksiniz. Mən finalın qaydalarını izah edeyim. Finalda 4 iştirakçı və 2 qarşı durma olacaq. İlk qarşı durmada bir maska maskasını çıxaracaq, digər isə super finala keçid olacaq. Elə ikinci qarşı durmada da bir maska maskasını çıxaracaq, digər isə super finala keçid olacaq. Super finalda isə biz maska şounun qalibini biləcəyik. Sonda maskanı çıxaran maska şounun qalibidir. İlk qarşı durmada bir tərəfdə alov, digər tərəfdə isə canavar olacaq. İlk qarşı durmanın ilk maskasını, alovu bura dəvət edirik. Hörmətli tamaşaçılar, Alovun bugünə qədər o qədər maraqlı çıxışları olub ki, bütün bunları xatirə olaraq bir video çarxda izləyək. Ümumiyyətlə, sirlərlə dolu bir maskadır və belə bir güclü belə bir kişi enerjisi var. Alovun deməli, ilk çıxışında biraz bədən quruluşu başqa idi. Yəni, bir həftə ərzində alovun belə bədənin fit olmağı, yəni arıqlamağı məni çox təəccübləndirdi. Mənim ifamda xatirə mahnısı çox xoşuma gəldi. Hətta efirdə də ona baxdım. Məncə, bir də belə gözəl alına bilməzdi. Ürəyimin harayını bəlkə... Mir Yusifin xatirə mahnısı qayıq, orada baş verən hadisələr, məni tamamilə ağuşuna aldı, apardı və mən də o dəryaların içində Alovla bərabər üzməyə başladım. Mir Yusif mahnısı doğrudan da dedektiv kimi mənə vali elədi. Alovun ən zəif tərəfi səhnədə utancaq və belə biraz çəkingən olmalıdır. Halbuki alov yandırıb yaxmalıdır. Alovun nömrələrində mən maraqlı səs tembri və rəngarəng bir personaj hiss elədim. Alov xarici mahnılara üst tuturdu öz repertuarında və hər xarici mahnıdan sonra mənə elə gəlirdi ki, mənim içimdə bir xəfiyyə oyanır və mən çözüm yollarını tapmağa başlayıram. Amma bir də ayıldım və başa düşdüm ki, bunların heç biri mənim üçün ipucu deyildi. Stabil olaraq yaxşı çıxış eləyir. Verilişdən verilişə eyni səviyyəni göstərir. Alova hələ həftələr və aylar həsr etsən,
o bitməz tükənməz bir istedaddır. Biz hələ də ki başa düşə bilmirik, bu idmançıdır ya da müğənnidir. Kimsən sən? Maskasız olanda özümü çılpaq hiss edirəm. I'ma say all the words inside my head. I'm fine, up and tight. All the words that things have been on. The words that things have been on. Second thing, second, don't you tell me what to think that I could be. I'm the one at the same. I'm the master of my CEO. The master of my CEO. From a youngest, I come a sock into the masses. Writing my poems for the few that look at me, took at me, shook at me, feeling me, signing for money. From the pain, taking my message from the wings, making my lesson from the brain, seeing the beauty through the hand. Tamaşaçılar və detektivlər. Alov geri qayıtdı. Alov yandırdı, yaxdı. Bu maska arxasında sonuncu ifasını etdi. Mən bunu sizə deyim. Ay, bəli, Murad. Bu da son. Murad. Bu da son. Yandırdı bu dəfə. Yandırdı. Yaxdı. Yandırdı. Yandırdı, yaxdı, coşdu, coşdurdu. Kim? Kim yandırdı? Mən axırda deyəcək. Olar? Olar? Konkret özünü yandırdı. Olar sözünü deməsəydin. Yandırdı özünü. M.A. Murad Arif, buyurun hürmətli Fay bəy. Mən Alovun ilk çıxışında heyrət deyə durmuşdum. Bax, bugün həmən o heyrət qayıtdı. Eşq olsun, bax, biz səndən belə çıxış gözləyirdik. Bu sırf sənli mahnı idi, sənli performans idi. Rəqqaslarımıza alqış, quruluşa alqış və heyrət nadir alqış. Fayqa qayb alqış. Nigar Cəmal. Bax, indi Alovu doğrudan da biz hiss etdik. Amma biraz yandırdı özünü, çünki... Alovdur da. Bilirəm, yandırdı, amma hiss olunur. Və mən bilirəm və əminliklə deyirəm ki, bu Nadir Rüstəmlidir. Nadir Rüstəmlidir, Nigar Cəmal. Kamilə Babayeva. A,
Alov, sən doğrudan da bizi yandırdın, özünü yandırdın, tamaşaçıları yandırdın. Ekran qarşısında əyləşən milyonlarla insanların qəlbini yandırdın və fəth etməyi bacardın. Amma artıq doğrudan da Nigarın sözünə qüvvət dedi ki, özünü də yandırdı. Yəni müəyyən artıq maskalar yavaş-yavaş, həm də final olduğundan düşməyə başladığı təqdirdə mən yenə də... Halbuki maska hələ yerindədir. Yerindədir. Tam doğru, tam doğru. Amma mən axı möcüzələrə inanan bir xəfiyyəyəm burada. Və yenə də, və yenə də və yenidən çox istərdim ki, oradan Fərid çıxsın. Amma bilirəm ki, Fərid deyil, nadirdir. Nadirdir, hə? İndi cavabınız nə oldu? Deyirsən, ümidlərin daşa dəydi. Fərid yoxsa Nadir? Mənə elə gəlir ki, Fərid də gələcək. Daşlarımı dəydi, sındı təxminim. Aylar illər keçdi, ikinci fəsil başlasın. Aylar illər keçməmiş, Kamilə xanım bizə cavab deyir. Nadir deyirəm mən də. Nadir deyirsiniz siz də. Coşqun bəy. Bugün nəsə Nigar məni şoka salır. Allah Allah olsun Nigar. Məni də şoka salır bugün Coşqun. Mən, Nigar, halal olsun sənə. Sənin sözün Kamilə xanım bəyə qeyd elədi ki, sözünün qüvvəti. Deməli, Nigar xanımın sözünün qüvvəti varmış. Çıxışın möhtəşəmdir. Aa, şübhəm var idi. Yox, yox, bir daha təsdiq eləyirəm. Hə, o başqa məsələ. Bir daha təsdiq eləyirəm. Deyəcəksiniz, halal olsun. Brutal sözünün gücü var, hə? Bir daha. Bir daha. Çıxışın möhtəşəmdir. Sənin bu çıxışın axırıncı yox, axarıncı olsun. Alov, mən bilirəm sən içində bu sənət eşqi ilə yanırsan. Təsadüfi insan deyilsən bu səhnədə. Sən öz üzərində işləyən gənc, brutalni, simpatişni. Bacarıqlı, həmişə tamaşaçısını təəccübləndirən bir şəxssən, şəxsiyyətsən, nadirsən. Nadirsən. Nadir, nadirdir, hə. Murad Arif. Gəli. Dedi, sonda danışacaq. Belə bir Amerika kəşf eləmək fikrim yox idi. Sadəcə onda hazır deyildim. Çünki... Bu səhnədən sonra fikirlərimi nizamlamaq lazım idi mənə. Sadəcə olaraq axırda danışmaq istəyirdim. Yox, belə şeylər heç mənli deyil. Mən başqa bir şey demək istəyirəm. Mən maska layihəsindən ilhamlanıram. Və maska layihəsi məni ilhamlandıraraq, ilk dəfə olaraq öz dilimdən məhz ölkə televiziya kanallarının birində bu xəbəri yetirmək istəyirəm. Bu il, may ayında Heydər Əliyev sarayında mənim növbəti solo konsertim olacaq. Daha bir açıqlama maska şovda. Və mən istəyirəm ki, burada deyim, sözü yerində deyərlər. Bax, bu səhnələr, bu rəqslər, nero, ictimai, işıqlar, bu ulduzlar, bu keyfiyyətli səslər məni ilhamlandırır. Mən sizə baxarkən artıq növbəti konsertimdə nə edəcəyimi düşünürəm. Çox sağ olun bu ilham üçün. Minnətdarıq sizə. Alova gəlincə isə... Çox doğru vurgulandı, yerində deyildi ki, alov gənc alovdur, yeni alovdur, yeni parıldayır, yeni yanır, yeni coşur. Mən arzu edirəm ki, alov uzun-uzun illər keçəndə belə sənin qəlbində olan o həyat eşqi, həyat ateşi sönməsin. Tam əksinə, bir az daha rahat ol, bir az daha sərbəst ol, bir az daha ürəkdən yandır, yax səhnələri. Kim? Nadir Rüstəmli. Təşəkkürlər, detektivlər. Alov, biz sizinlə birazdan görüşəcəyik səs vermədə. İndi isə sizi yola salırıq. Detektivlərimizin bu an olan təxminləri belədir. Alov maskası arxasında kimdir? İlk qarşıdurmanın ikinci maskasını bura dəvət edəcəyik. Onu dəvət etmək asandır. Au, canavar gəlir!
Ağzında nədir o? Ağzında nədir? Quşdur, quş. Ağzında nədir? Quşdur, tovuz quşu. Sən məni parçalamamış əl çəkən deyilsən. Bugünə qədər nələr yaşadı, hansı hissləri keçirdi, bütün bu xatirələr bu video çarxdadır. Gəl yağışa, addım ataq ya da qarışaq buludlara. Bu layihədə iştirak etmək təklifi olanda düşünmədən razılıq verdim. Bu cür maskaya necə yox demək olar? Canavar hesab edirəm ki, ən ilk səhnəsindən qəliblərə hakim oldu. Onun gəlişi və birdən-birə qayaların üstündə tabu ifası və məni ram etdi canavar. Okaberin mahnısını oxuyanda bizi belə sözün məcazi mənasında şillələdi ifası ilə. Hər dəfə səhnəyə mən yox, canavar çıxırdı. Bəzən mənim atmağa cəsarət etmədiyim addımları canavar atırdı. Misir faraonlarına yaxın bir çıxış oldu Michael Jackson'ın mahnısı. Bax, o doğrudan da mən şedevr sayardım, yəni canavarın çıxışlarında. Əvvəldən düşünürdük ki, o kişidir. İndi isə əminik ki, bu qızdır və çox gözəl oynayır, çox. Mən bu gecə səhərə qədər yatmamışam. Canavarın nömrələrini və ipucuların üstündən dəfələrlə keçirəm. Bu epizodların ta ortasına qədər mən əmin idim ki, canavar maskasının arxasında bir xanımdır, amma yarısından sonra mənə elə gəldi ki, orada xanım yoxdur. Bu maska ilə aramda vəhdət hiss edirəm. Canavarı xarizma cəhətindən heç kim keçə bilmir hələ ki. Xəfiyyələr arasında mübahisələrə səbəb olan bir personajdır. Çox güclü personajdır. Mən canavarın qarşısında aciz qaldım. Mən canavarın qarşısında bütün sözlərimi unutdum və valeh oldum. Cause I'm the prophet, the messiah.
Hörmətli tamaşaçılar, canavar obrazının sonuncu mahnısını eşitdiniz. Ay, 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 ay. Bəli, bir növ kədərli məqamda, amma digər tərəfdən isə biz bugün canavar maskasının arxasında hansı məşhurun olduğunu biləcəyik. Bir daha xatırladım ki, iki fakt olmayacaq ha. İşiniz çətindir, detektivlər. Hörmətli Coşqun bəy, bu dəfə sizdən başlamaq istəyirəm. Kimdir o? Kim olursan ol, sən bax, belə canavarsın. Bax, belə canavarsan sən. Təxminlərimiz artıq azalır. Get-gedə şoka düşürük, yəni çıxışlarınızdan. Canavar, Rauf demişdim. Hələ Raufda da qalıram. Kamilə xanım, niyə elə məyus-məyus baxırsınız? Niyə belə məyus? Finaldır ona görə. Və yax, kövrəlməyini görəydiniz. Dedi, dəsmalın olmaz, professor. Dedim, yox. Buyurun, Kamilə xanım, siz də işləyin. Ay, məni kövrəltdi axı bu canavar. Baxmayaraq ki, bu qədər emosional bir mahnı idi. Amma canavar, səni sevirik. Yırtıcımız bizim. Kim? Səndən yoxdur. Mən o qədər emosiyalara qapandım ki, valla bu dəqiqəyə qədər, bu axırıncı çıxışma qədər söylədiyim, hətta bütün adları belə unutdum. Kim olursa olsun, mən istəyirəm canavar qalib olsun. Kamilə xanım, siz ad deməlisiniz, amma... Yaxşı, bir... Nə o deyə bəs? Demək istəyir ki, Kamilənin üstünə gəlmə. O da istəyirdi. Ad eşitmək istəmir. Mən sizə iki ipucu verəcəm. Bir, çox enerjilidir. İki, çox güclüdür. Bilməm, kömək eləyə bildim, yoxsa yox, Faiq bəy? Əslində, səs olaraq, artist olaraq çox güclüdür. Çox güclüdür və mən söyləmək istəyirəm ki, nə xoş bizə ki, Azərbaycan səhnəsində sən varsan, canım. Bravo! Sən ilk çıxışından bu günə qədər bir dəfə də bizi məyus etmədin, bizi peşman etmədin. Əksinə, bizi sevindirdin. Bizə əsl səhnə adamı və əsl artist necə olmalıdır, onu göstərdin. Bəli, güclüdür və çox emosionaldır. Emosiyaları da bilinir. Dilara, öpürəm səni. Yaxşı ki, varsan. Bravo, Dilara. Dilara Kazımova dedi Faiq bəy. Nigar Cəmal. Çox təəssüf ki, bu proyektlə biz sağolaşırıq. Amma deyə bilərəm ki, you are the human after all. Və mən çox istərdim səni bizim Eurovision səhnəsində görməyə. İnşallah, çox istərdim. Çünki ona layıqsın. Səni kimi? Əslində, iki insanı düşünürəm. Ya Dilarədir, amma gəlin yenə də deyim, Ras qrupun solisti Lamiyə. Murad! Bəli, bu Lamiyə də ola bilər, bu Safra da ola bilər, bu Aysel də ola bilər, bu Dilarə Kazımova da ola bilər, mənim əziz duet ortağım. Və... Kim olmasından asılı olmayaraq, mən bir şeyi sezdim ki, bu şəxsiyyət, bu insan öz alter egosunu çox sevdi. Çünki canavarın dili ilə, canavarın enerjisi ilə bu sənətçi uzun illərdir Azərbaycan səhnəsində deyə bilmədiyi, danışa bilmədiyi hissləri, fikirləri söylədi. Başqa tərəfdən yaxınlaş, demək istədiklərini burada dedi. Mən fikirləşmirəm ki, o... Nə istəyirdisə deyə bilmirdi, amma bu maska ona kömək elədi ki, nə istəyirdi onu da göstərsin. Yox, amma mən fikrimin üstündə dayanım və bunu biraz başqa formulunu təqdim edim. Döyə bilmədiyi qapıları döydü bu layihə ilə, söhbət ondan gedir.
Və ona görə də mən o qədər sevinirəm canavar. Ba, necə ki sən bu finalda çılğınsan, coşursan, oppanırsan, düşürsən, mən də ruhən, mənən, sənlə bir yerdə burada sevinirəm. Çünki sən daxilindəki yırtıcını, vəhşini göstərdin və artıq anlayan da, anlamayan, indi maska açılacaq, oradan bir zərif xanım çıxacaq. Bu növbəti məsələdir. Amma önəmli olan o saniyədə yaşanan hisslərdir. Sən çox qiymətli ifaçısan. Qədrini və dəyərini bilin. Murad, danışdınız. Müxtəlif adlar. Hansısa deyim, 6 da ad çəkdiniz. 6 ad. Amma bir ad demədiniz bizə. Dilarə və Aysel. 4-4-dən ikisini çıxartdım, ikisi qalsın. Dilarə ya da Aysel. Hörmətli Kamilə Babayeva. O qədər razıyam Muradın dedikləri ilə. O qədər razıyam ki, artıq elə bir andayıq ki, adların heç bir əhəmiyyəti yoxdur. Bizə ötürülən bu enerjidir. Bu həftələr ərzində maska arxasında görmədiyimiz bir sima. Yəni, nə qədər, bu nə qədər mümkündür ki, emosiyaları hiss olunmayan bir maskanın arxasından belə bizə yaşada bilsin. Bunu da canavar etməyi bacardım. Kamilə xanım, hal-hazırda ekran qarşısında olan tamaşaçılar detektivlərimizdən ad istəyirlər. Onların özlərinin bəlkə də təxminləri var. Əlbəttə amma var. Siz detektivlər xüsusi olaraq ad deməlisiniz. Əlbəttə var. O zaman əgər ad demək mütləqdirsə, dediyim kimi artıq mənim üçün belə silindi ki, o maskanın arxasında qadındır, kişidir. Elnur mən deyirəm. Hələ də bu dəqiqə. Elnur Hüseynov. Əla, biz sizin cavablarınızı qəbul etdik. Hörmətli detektivlərimiz, bütün bax bu söhbətlərin hər birini yekunlaşdıraq. Qısa aradan sonra isə ilk qarşı durmanın birinci maskasını burada görəcəyik və ilk qarşı durmanın səs verməsi olacaq. Kim maskanı açacaq? Kim super finala keçid alacaq? Bütün bunları birazdan izləyəcəyik. Detektivlərimizin bu an olan təxminləri belədir. Canavar maskası arxasında kimdir? İlk qarşı durmanın səs verməsində keçid alırıq. Bunun üçün canavar buradadır. Alovu dəvət edirik. Hörmətli auditoriyamız, siz indi səs verəcəksiniz. Amma səs vermədən öncə bir detektivlərin məsləhətinə də qulaq asaq. Görək, onlar kimin maskasının elə indi bu dəqiqə açılmasını istəyirlər. Kimi super finalda görmək istəyirlər. Həyəcanlısınız, hə? Murad, elə sizdən başlayaq. Ay Allah, mən baxa bilmirəm səhnəyə. Çünki belə baxanda maskaya görünürəm. Mən bilirəm ki, o maskaların gözləri var, onların diqqəti mənə yönləndirilib. Bu həyatda ən sevmədiyim və əminəm ki, bütün normal insanların dəyərləri belədir ki, xəyanətdən pis heç nə ola bilməz hər formasında. Və xahiş edirəm bu söyləyəcəklərimi Alov əsla xəyanət kimi qəbul eləməsin. Mənim Alova sevgim, simpatiyam, onun səsinə olan heyranlığım bu saniyələrə dək və bundan sonra da əbədidir, neytraldır və dəyişməzdir. Amma böyük bir yol qət olundu və bugünkü tarixə, bugünkü buraxılışa dək gəlib çatan maskaların hər birinin böyük bir səyi var. Sadəcə olaraq mən qət olunan bu yola nəzər saldıqda bir şeyi anlayıram ki, o baş tutacaq finala canavar dişi ilə, dırnağı ilə yaxınlaşdı. Alov, səni sevirəm, amma obyektiv olmaq hər şeydən üstündür mənim üçün. Canavarı super finalda görmək istəyirsiniz, Murad. Nigar, təbəssüm. Ən sevindirici xal odur ki,
Yəni finalda ən güclü maskalar qalıb. Hərdən belə olur ki, yəni zəif də maskalar slučayni keçir finala. Yaxşı ki, ən güclülər keçib bu finala. Bu bir. İkincisi də əslində bugün bizim üçün, hər kəs üçün, bütün münsiflər üçün, detektiv üçün, hamımız üçün çətin olacaq seçim eləməyə. Amma mən düşünürəm, yəqin daha, yəni düz olardı, əgər, nə bilim, nə isə. Mən deyəcəyim kimi, mən xilas edirəm, ya seçirəm. Məsləhət edin də, məsləhət edin. Auditoriya səs verəcək. Alovum, alovum açılsın. Alovun açılsın. Yox, yox, yox. Nə, nə, nə? Alovu əslində bilirəm kimdir. Amma burada ki, biz, mən gəx deyirəm, Rast qrupu salistidir. Həm də düşünürəm ki, Dilarədir. Çünki energetikası Dilarənindir də. Finala kim keçsin? Finala keçsin, super İstəyirəm finala. Məsləhət edin, auditoriya. Grand finala, yəni super finala istəyirəm ki, Volk keçsin. Canavar keçsin. Canavar keçsin. Məsləhət edirsiniz. Bu sadəcə məsləhətdə. Öldürdün, ey sən də. Düşdü, qalxdı. Auditoriya təbii ki, sonda səs verəcək. Siz sadəcə məsləhət edirsiniz. Buyurun, hörmətli Coşqun bəy. Yenə mən. Mən çalışacağım ki, bütün dediklərimi qısa, konkret deyim. Çünki toparlayım özümü. Məni sözümü kəsməyi xahiş edirəm. Özümü gücdən yığmışam. Uşaqlar, ikiniz də möhtəşəmsiniz. İkiniz də artıq qalibsiniz. Zala köməkliyin. Kimin maskasını açsınlar, Coşqun bəy? Kimin maskasını açsınlar? Alov, üzr istəyirəm. Auditoriya kimə səs versin? Alov! Alov. Alov, alov. Kamilə... Alov maskasını çıxartsın mən. Alovu maskasını çıxartsınlar dedi. Auditoriya məsləhət elədi. Kamilə xanım. Aycan. Aycan. Canavar nəsə deyir deyə mənlə bağlı sənə. Sən mənim adımı çəksin, onu deyəsən məndən sözlü sənə. Kamilə xanımın adını çəkəndə ehtiyatda ol. Deyir sözünü kəsmə. Deyir ehtiyatda ol. Kamilə xanımın adını çəkəndə, ona görə. Canavar Kamiləni sevir. Bəli, bəli. Kamilə xanım, buyurun məsləhət edin auditoriya. Birazdan səs vermə olacaq və bir maskamız, maskasını elə burada, bu dəqiqələrdə açacaq. Digər isə super finala keçəcək. Kimi məsləhət görərdiniz? Mən bugünə qədər çox etiraflar eləmişdim. Amma yenə də əzizim Alov. Bu dəqiqəyə qədər hər şey üçün çox təşəkkürlər. Hər şey üçün çox təşəkkürlər. Bugünkü ikinci nömrə, vau, yandırdın, yaxdın bizi. Amma mən, canavar, mən sənin qarşında durmuşam, bax belə. Və sənə demək istəyirəm ki, səni sevirəm. Qal da finala, nə olar? Təşəkkürlər, Kamilə xanım və Faiq Ağayev. Yəqin ki, təkrarçılığa yol verəcəm, amma canavar bir mənada, bir baxışdan, bir baxış bucağından elə bir ardıcıl çıxışlar göstərdi ki, orada tam düzgün dedi Murad, dişi ilə, dırnağı ilə, ürəyi ilə, sənəti ilə, nəfəsi ilə bütün daxili energetikasının üstünə energetikada qatıb, o qədər gözəl çıxışlar göstərdi ki, haqsızlıq olar canavara qarşı, əgər biz indi onun maskasını açsaq. Bilirəm, hamımızı maraq boğur ki, kim deyə bizi bu qədər heyrətləndirən canavarı qoruyaq. Alov, heyrət deyib, heyrətlə davam edəcəm. Sən maskadan sonra sənətində bir çevriliş eləyəcəksən və biz daima səni alqışlayacaq. Canavar. Bir buna bax. Bir buna bax. Gördünüz? Biz səni sevirik. Canavarı qoruyun. Təşəkkürlər. Detektivlər, bilmirəm, olub belə bir məqam yoxsa yox, yekdil şəkildə hər biri bir qərara gəlib bir maskanı seçdilər. Hər halda tövsiyə etdilər. Amma auditoriyamız kimə səs verəcək, kimin maskasının açılmasını istəyəcək, kimi super finala göndərəcək, bunu təbii ki, səs vermə nəticəsində biləcəyik. Ya canavar super finala keçid alacaq, ya da Alov super finala keçid alacaq, ya canavar indi bu dəqiqə maskanı açacaq, ya da Alov bir neçə dəqiqədən sonra maskasını çıxaracaq. Bilmirik, bunun üçün səs verməyə gəlin keçid alaq. Əgər siz Alovun maskasını çıxarmasını istəyirsinizsə A düyməsini, əgər siz
canavarın maskasını çıxarmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Səs vermə, başlasın. Şovumuzun finalıdır. Son buraxılış, bu mövsümün son buraxılışı, ilk mövsümün son buraxılışı və nəticədə biz bugün, bu gecə qalibi tanıyacağıq. Coşkun Bey çox gözəl dedi, burada hamı qalibdir, tamamilə doğrudur. 12 maskanın 12-si də bizdə qalibdir. Bu şovda iştirak edən hər kəs qalibdir. Stop və səs vermə dayansın. Bu andan etibarən səs vermirsiniz, hörmətli auditoriya. Hal-hazırda səslər hesablanır və bir neçə saniyədən sonra mənə deyəcəklər. Kim super finala keçid alır, kim isə maskanı çıxarır. Bilmirəm, canavar, mənə elə baxma. Təşəkkürlər, hörmətli auditoriya. Hər birimiz super finalçını tanımaq istəyirik. Hər birimiz bütün maskaların arxasında hansı məşhurların olduğunu görmək istəyirik və görəcəyik bu gecə. Amma görəsən, kim super finala keçid alacaq? Oh, ürəyimiz çəkildi! Öldük nə burada? Öldük! Nəticə hazırdır. Alov, əlasız. Canavar, siz super finaldasınız! Alov! Canavar, sizi super finalda görəcəyik. Hal-hazırda isə sizi yola salınır. Gedin, hazırlaşın. Hörmətli Alov, neçə həftələrdir siz hər kəsi təəccübləndirirsiniz. Çox möhtəşəm çıxışlarınız, ifalarınız, rəqsləriniz. Sözün əsl mənasında sizə dərin təşəkkürlər buna görə. Və hər birimizə maraqlıdır ki, görəsən, bu maska arxasında kimdir? Görəsən, detektivlərimiz nə fikirləşir? Məsələn, elə çox qəşəng papağınız var, ha? Coşkun Bey. Son təxminləriniz, sizcə bu maska arxasında kimdir? Bir ad deyirsiniz. Nə ola nadir çıxmıyor orada, başqası çıxan. Coşkun Bey. Ya bəxt. Ya bəxt. Buyurun. Nadir deyirəm. Nadir Üstəmli. Bəli, Nadir Üstəmli. Hürmətli Kamilə xanım. Sizcə, Alov maskası arxasında kimdir? Alov maskası arxasında Nadir Rüstəmlidir. Nadir Rüstəmli. Faiq Ağayev, Alov maskası arxasında kimdir? Bizi çox uğurla Avrovision-da təmsil edən Nadir Rüstəmlidir. Nigar Cəmal. Nadir Rüstəmli. Özü-özünə sual verir. Deməli... Coşkun Bey dedi Nadir. Sən Nigardan sonra danışmırsan. Amma Nigar danışandan sonra replika atırsan. Bəstrin. Bəstrin. Və... Onun gözəlliyi budur da. Murad Arif. Favoritiniz olan maskanın arxasında hansı məşhur gizlənib? Qızıl oğlan, qızıl bir səs, golden boy. Nadir Rüstəmli. Nadir Rüstəmli deyir Murad Arif. Ağa. İcazə versəydin və mənə elə gəlir ki, münsiflər, daha doğrusu dedektivlər də mənim sözümü yerə salmazlar. Biz Alovu ayaq üstə qalqışlayaq, ancaq biz.
Bu çok şerefli senet ve cesaret yoluydu. Eşk olsun Nadir. Teşekkürler. Eyleşebilirsiniz. Ben müntezem olarak ayak isteyem. Hürmetli Alov. Bir çoxlarına bu sualı verdik. Bu dəfə isə bu sualı sizə ünvanlayacağıq. Finalda ilk dəfə olaraq ilk elə ünvanlayacağım sual sizədir. Kim sənsən? Kim sənsən? Maskanı götürürüm sizden. Təbrik edirik sizi. Həftələrdir bizi təəccübləndirən. Həftələrdir o qədər gözəl ifalarınız, çıxışlarınız oldu ki. Nadir, biz istəyərdik ki, öz təəssüratlarınızı bizimlə bölüşəsiniz. Bu neçə həftə ərzində əvvəla detektivlərimizi, tamaşaçılarımızı necə çaşdırdınız? Və bununla bərabər hansı hissləri keçirirdiniz? Çünki müxtəlif adlar deyirdilər. Nəhayət ki... Sələm edirəm. Öyrəşim ya. Nəhayət göz səsimdən danışan bu məşhur cümləyi mən də deyim. Salam aleykum, hər kəs salamlayıram. Necəsiniz? Çox sağ olun, təşəkkürəm. Çox sağ olun, var olun, minnətdaram sizə. Bu möhtəşəm təəssürat idi, yəni möhtəşəm bir yol idi, hansı ki istidən bişməyimə baxmayaraq ki alov olmağım da bunun bir plusdur. Və finala gəldiniz çıxdınız. Və finala gəldim təbii ki, hə. Amma bu layihə mənə əməllicə yalan danışmağı öyrətdi bu layihə mənə. Mən bütün dostlarıma, bütün yaxınlarıma, ailə üzvlərimə hamı yalan danışmışam. Mərcə girənlər olmuşdu hətta ki nadirdi deyən və nadir deyil deyənlər ki onları da aldatmışdım ki mərcə uduzacaqsınız. Doğrudan soruşana nə deyirdiniz bəs nadir deyirlər ki bu sən maska şovda işləyən nə cavab verirdiniz? Əksəriyyətinə eyni cümləni deyirdim. Ayda sən də belə fikirləşirsən. Amma hə dostlarım falan artıq çox həmin şəkildə deyirdilər. Üzr istəyirəm hamımızdan yalan danışdım hamımıza. Çox təşəkkür edirəm, çox sağ olun. Möhtəşəm bir oldu və bütün detektivlər başda olmaqla hamıya təşəkkür edirəm. Bütün izləyicilərə, bütün texniki heyətə və bütün öz izləyicilərim hamıya ki bu möhtəşəm yolda məni çox dəstəkləyirdilər. Murad, qardaş, sevirəm səni. Var ol, Allah kömək olsun, çox xoş sözlərə görə və axıra qədər favorit olaraq mənə dediyimə görə. Nigar, səni də çox sevirəm, əzizim, çox sağ ol. Ki, mən aldada bilmədim deyə sənə çox da. Faiq bəy. Alındı, biraz. Alındı çünki tərəddüdlərimiz var idi. Hər dəfə Nadir adından ya əvvəl ya da sonra digər həmkarlarımın adı çəkilirdi. Bu sənin uğurundur. Təşəkkür edirəm. Çox sağ olun, xoş mənə. Amma bir söz deyim sizə, daha çox idmançı yolunda çaşdırmalar var idi ki, bu çaşdırma deyildi əslində. İdmanın böyük rolu var həyatımda, həmən böyük nailiyyətlərim də var ki, mən uşaqlıqdan indiyə qədər karate, judo, kickboks, futbol, voleybol, nə bilim, bir çox idmanlarla məşğul olmuşam. Ona görə bunun üstündə biraz daha çox qaldıq. Çox sağ olun hər birinizə deyirəm, təşəkkür edirəm. Faiq bəy, əvvəldə və sonda ayaq üstə mənə heyrət dediyinizə görə çox sağ ol. Estağfurullah, estağfurullah, təşəkkür edirəm, var olun, minnətdaram. Sən haqq etdin o heyrətsizini, haqq etdin, valla. Ən birinci kim bildi ki, dedi adı var? Murad Arif. Hə, əvvəl-əvvəl istəyirdim ki... O Arif detektivdir, deyə ona görə. Bəli, bəli, hər zaman olar zaman. Əvvəl deyirdim ki, istəyir artıq açdım maskanı qutarsın, sonra dedim ki, yox, mən onları çaşdırmalıyam, artıq maraqlı gəlməyə başlayır və hər bir qoşulduğum yarışmada olduğu kimi bu yarışmada da finala çıxmağı bacardım. Nə xoş mənə, təşəkkür edirəm, çox sağ olun.
Nadir bəy, valla bu soyuqda elə bu maskalar yaxşıdır. Adama əməlli başlı isidir. Yeri gəlmişkən, bugün Nadir Rüstəmli özü seçim edəcək, maskasız hansı mahnını ifa etsin. Çünki həftələr ərzində bir çox mahnıları ifa etdi, çox maraqlı ifaları var idi. Bugün hansı mahnını seçmişsiniz? Hansını ifa edəcəksiniz? Əslində ifa elədiyim, yəni bu yarışmada ifa elədiyim bütün mahnılar o qədər çox sevdim ki, sevdiklərim var idi əvvəlcədən və burduma yarışmadan sonra sevdiklərim də oldu. Amma gəlin, mənim üçün həyatımda xüsusi rolu olan, həm də sizin mənə yaraşdırdığınız rock janrında olan Yaşamaq istəməm mahnınız olsun. Yəni bunu ifa edim bugün. Təşəkkür edirəm, çox sağ olun. Hörmətli tamaşaçılar, auditoriyamız, detektivlər, Nadir Rüstəmlinin elə maskasız sonuncu mahnısıyla sizi baş başa bırakıram. Sana üretilen her şey, bana önerilen her şey. Tamaşaçılar, maska şovu davam edir. Özdə final və finalın ikinci qarşıdurmasına keçid alırıq. İkinci qarşıdurmada bir tərəfdə qorilla, bir tərəfdə isə cırtdan olacaq. İkinci qarşıdurmanın ilk maskası Qorillanı dəvət edirik. Hörmətli tamaşaçılar, detektivlər və auditoriyamız. Biz indi bir video çarx izləyəcəyik. Burada Qorillanın xatirələri, detektivlərimizin isə təəssüratları var. Gəlin baxaq. Şoudakı birinci çıxışım asan olmasa da çox gözəl alandı. Qorilla səhnəyə tamamilə hakimdir. Yəni, bunu bir mənalı şəkildə biz deyə bilərik. İstər bu olsun birinci nömrə. O qədər gözəl bir enerji ötürürdü, yəni birinci nömrədən və ən sevdiyim mahnılardan biri də əslində ən birinci mahnısı I am a disco dancer. I am a disco dancer.
qorilla deyəndə mən bilmirəm cırtdan boyda, Molla Nəsrəddin boyda bir obraz gözləyirəm, amma bizim qabağımıza belə idmançı qorilla çıxdı, fit. Və birdən-birdə dəmir barmaqlıqlar və bərəyə bax, bərəyə. Aşıqlar gözlərinə Yəni, sən şok yaşayırsan ki, nə baş verir? Bu səni tamamilə çaşdırır və çaşdırmaqda davam edir və səni yorur, özünü yox. Maskada olmaq həm maraqlıdır, həm də çətin. Anlar olub ki, maskada sanki bu olurdu. Hər nömrədən sonra mən deyə bilərəm ki, hərdən hə, biz hiss olunurdu ki, qorilla yorulur. Fikirləşirəm ki, bir 5-10 verilişdə olsaydı, qorilla tükənməyəcək. Mən elə gəldi ki, mən özümü çox gizlədə bilmədim. Pucuları ilə bəzən bizi qorilla çaşdırır və başqa versiyaların yaranmasına səbəb olur. Qorilla məhz bu layihənin cool, qaynar, enerjili qaqaşıydı və həm obraz alaraq, həm də o obrazın arxasında dayanan artist olaraq həmin obrazı yaşaya bildi. Qorillanın çıxışına baxanda bir konsert proqramını izləmiş kimi izlədim. Qorilla bu layihədə iştirak edərək özü sözün əsl mənasında prosesdən zövq alırdı. Səhnəni ələ alır, tamaşaçını ələ alır, dedektivləri ələ alır. Yəni, sevdirə bilirdi özünü. Tam məsuliyyətimlə deyə bilərəm ki, Qorilla bu maska şounun finalına layiqdir. Çox deyil bizim ömrüm illəri. Məqsədi öldü. Bir avuç torpaq üçün yorursam kimi dünyada ölümdən başqası yalan. Yalan, başqası yalan. Dünyada ölümdən başqası yalan. Yalan, başqası yalan. Xəbəri yox dağlarım Gözlərini əllərimlə bağladım Faydası yox, gecə dinmiş fəqanım Dünyada ölümdən başqası yalan Yalan, başqası yalan Dünyada ölümdən başqası yalan Mahnısını ifa etdi, yalan doğru fakt olmayacaq və yeri gəlmişkən Qorilla obrazının son çıxışını izlədiniz. Hörmətli detektivlər. Faiq bəy, bu qədər məyis olmuyor. Biz axı finaldayıq. Bilsən, hər dəfə o sonuncu çıxış, sonuncu çıxış deyəndə çox kövrəlləm, həmən. Mən doğrudan təsəvvür eləyə bilmirəm ki, mən bir həftə sonra yenidən həmən bu personajlarla
mənim əziz həmkarlarımla sənlə bərabər olmayacam. Ona görə kövrəlirik biz. Və digər tərəfdən biz bu musiqi ziyafətinin, bu şov ziyafətinin davamını istəyirik. Mən nə deyə bilərəm, sənə... Qarila, sənə halal olsun. Mən bir daha təkrar edirəm ki, mən qarşımda çox gözəl, peşəkar bir artist görürəm. Səhnəyə hakim olan birini görürəm. Tamaşaçıya böyük rəğbətlə, böyük hörmətlə yanaşan birisini görürəm. İcra etdiyi peşəni çox sevən birisi olaraq qarşımıza çıxırsan və mən ağayla razıyam, bəli, bu səs yarışması deyil, bu mahnı yarışması deyil, bu artist yarışmasıdır. Bəli. Və bu artist yarışmasında Qarilla çox yüksək pillədədir. Mükəmməl, halal olsun Mir Yusif. Yeni gəlmişkən, gələn həftə eyni vaxtda, yəni maska şov nə vaxtda efirə gedir, sabah saxlamayaq dayaq. Ay, muştuluğum var, muştuluğum var onda. İştirakçılarımız, detektivlərimiz, hamımız söhbət edəcəyik, eyni vaxtda yeri gəlmişkən. Əla. Bütün təəssüratlarımızı bölüşəcəyik, İnşallah. Söhbət edəcəyik, orada hamı maskasız olacaq. Mükəmməl. Murad, buyurun. Ay Qarilla, sən necə gözəl bir nəğmə seçmisən öz qu nəğmən üçün, öz final çıxışın üçün. Bu mənim ən böyük musiqi sevgilərimdən biri, Candan Erçetin repertuarı, Yıldız Osmanova musiqisi, Yalan, Dünyada Ölümdən Başqası Yalan. Və bu nəğmənin ötürdüyü bir mesaj, bir İsmarıc və ağanın söylədiyi sonuncu nəğməsi, kəlməsi doğrudan da bizi düşündürdü. Bizi biraz kədərləndirdi. Amma mən sevinirəm, bilirsiniz niyə görə? Əslində, bu onun son nəğməsi deyil, hələ çox mahnılar olacaq. Bir çox insanı zaman-zaman düşündürür ki, o niyə sevilir? Səbəbi çox sadədir. Ələl xüsus, bu layihədə mən anladım. Həyatda hər şey qarşılıqlıdır. Və o, tamaşaçısını sevdiyi üçün, tamaşaçı da onu bu qədər heyranlıqla izləyir. Maskanın arxasında Mir Yusif. Mir Yusif dedi. Nigar. Əlbəttə ki, biraz... Belə də gəmliyəm, çünki mən istəməzdim ki, bu şov bitsin. Amma çox təəssüf ki, bitəcək və Qarilla ilə bağlı yenə də deyirəm, mənim ən sevdiyim obrazlardan biridir və mən sevinirəm ki, eminə bu obrazda, yəni mənim canım dostumdur. Mir Yusif. Mən geyirəm. Coşkun bəy, Kamilə xanasını aşırı soram. Siz nigardan sonra biraz daha aşırı çətli olacaq. Bəlkə profesör, elə verəm başqa deyəcəyi, ona görə. Kamiləni təqdim eləmək istəyirdim. Buyur Kamilə xanım. Kamilə Babayeva, kim? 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 Mən öz xəfiyyə dostlarımın təcrübəsinə və söylədikləri fikirlərə inanıram. Çox təşəkkürlər mənim əzizim. Ay, nigar, nigar bu deyək. Siz burada necə abahava var, mən sizə deyim. Biz hər işdə bir-birimizə kömək eləyirik. Nigar artıq 2 ay ərzində o qədər bir-birimizi bu şovda yaxından tanımağı bacarmışıq ki, belə göyə baxmağımdan anladı ki, sözü unutmuşam. O deyək mənə kömək elədi. Hörmətli Kamilə xanam. Madam ki, biz bir komandayıq və madam ki, bizim sözümüz birdir və biz hər şeydə həmfikirik, o zaman mən də elə öz xəfiyyə dostlarım kimi söyləyirəm ki, maska arxasında Miridir. Mir Yusif deyirsiniz sizlər. Coşkun Rəhimov. Çox gözəl çıxış elədin. Və çıxışların hamını təəccübləndirdi. Özünü sevdirdin. Bu səhnə sənə yaraşır. Sən səhnəyə yaraşırsan, Qarilla. Amma xəfiyyə dostlarım, dedektiv dostlarım, hamısı Mir Yusif dedi. Qoy mən bunların acığına Rauf deyim. Rauf. 40 dərəcə. Qoy indi Rauf çıxmasın, orada baxarsınız. Təşəkkürlər, minnətdarıq, hürmətli Qarilla. Biz sizinlə birazdan görüşəcəyik. Çünki ikinci qarşı durmanın səs verməsi olacaq. İndi isə hələlik deyirik sizə. Detektivlərimizin bu an olan təxminləri belədir. Qarilla maskası arxasında kimdir? Hürmətli
Dəyərli tamaşaçılar, Maska Show'nun finalı davam edir. İkinci qarşıdurmanın ikinci maskası şipşirin cırttan, cırttan, cırttan gəlir. Bir neçə həftədir biz Cırtdanın çıxışlarını izləyirik və təbii ki, başına o qədər işlər gəlib. İndi video çarxda izləyəcəyik. Bugünə kimi olmadığım qədər sərbəst idim. Baxmayaraq ki, maska altında idim. Cırtdanın hər bir çıxışı maraqlıdır. Hər dəfəsində çalışırdı və müvəffəq olurdu ki, biz təəccüblənirik. Biz pozitivliyə köklədirik. Yəni, əhval-ruhiyyəmizi elə yüksək dərəcədə qaldırırdı ki, dilə gətiriləsidir. Ən sevdiyim nömrələrdən biri bu, gələcəyim gəldisən. Həm də bilirsiniz, çox çaşdırır adamı. Hərdən düşünürsən, bir insandır, gələn dəfə tam başqa bir insan elə bir oxuyur. Gələcəyəm, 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 gələcəyəm. Ümumiyyətlə, personajın maraqlı olmağa başlaması Xumar Qədimovanın mahnısı ilə başladı mənə görə. O nömrədən sonra mən artıq ciddi bir personaj görməyə başladım. Cırtdanın bütün nömrələri maraqlı idi, təbii ki, hamıda olduğu kimi. Amma opera kabusu. Yəni, tamamilə ram oldum və dedim ki, mən bilmirəm, mən burada neynirəm. O opera kabusu mahnısını oxudu və orada həqiqətən də çaşdırmağa nail oldu Cırtdan bizi. Yəni, hələ də o auradan çıxmamış. Opera kabusu nömrəsi ilə Cırtdan özü haqqında daha ciddi bir arayış təqdim elədi. Cırtdan finalda ona görə ki, çox şirindi və insanların marağını çox oyadı. Həm Cırtdan mənə bu şou da sevgi yaşatdı. Cırtdan dağarcıqdır da, belə sandıqdır, pozitiv dolu sandıqdır. Şok tarır. Amma mən bu yaşatdığı anlara görə Cırtdana ömür boyu minnətdar olacaq. Axtarma məni. Həsrətindən ürəyinə köz düşər. Həsrətindən ürə bir samir deyir. Yadına sənə dediyim söz düşər. Yeni də yoluna həmin iz düşər. Sən məni unuda bilməzsən artıq. Hatıran senin yanında kalacak. O sevgi her an seninle olacak. Bilirim ki gözlerinde dolacak. Samir'di. Samir daha güzel eliyerdi. Sen beni onu da bilmezsen artık. Bu şardan çıkıp gidebilirsen, ilerilere katabilirsen, bir vakit sevdiğini tanabilirsen, sen beni unutabilmezsen.
yadına bilersen tenmen onu da bilmezsen artık. Bravo, bravo, güzel, bravo. Burada nə yer dəyişmələr oldu, nə yer, biri oynadı, biri gəldi, getdi, belə aləmi vurdular bir-birinəyə. Hörmətli detektivlər, Cırtdan obrazında sonuncu ifanı dinlədiniz. Coşqun, bu şəhərdən çıxıb gedə bilərsiniz? Heç vaxt, heç vaxt. Nə bu şəhərdən çıxıb gedə bilərəm, nə də səni ata bilərəm. Çox sağ ol. Bizim sənlə Cırtdan olan... Sən kəs. Bizim sənlə olan sevgimiz... Ben necə? Cırtdan. Bəli? Cırt. Bizim seninle olan sevgimiz Cırtdan. Böyle diyen, Cırtdan onu ezdi, onsa büyüksün. Eleme, eleme. Bir tane ağamız var. Seni çok severim Cırtdan. Kim? Cırtdan, sen doğrudan vali eliysen bizi her çıkışınla, her... çok romantik bir iştirakçıdır. Çok sevgi dolu bir insandı içindeki. Çok kalbi yuxa, çok... ne bileyim, tamaşaçısına veyah Faiq mənim də qeyd elədi o bursu iştirakçı üçün tamaşaçısına sadiq olan bir işinə sadiq olan bir kəsdi bu Cırtdan. Kim? Kim? Mən Samir Cavazadə deyərdim. Uyda. Samir Cavazadə. Amma var idi onun səsini çalarlar, var Samir idi. Samir Cavazadə, bəli. Faiq bəy, elə sizinlə davam edək. Allah böyük sənətkarımız İlhamə xanıma qəni qəni rəhmət eləsin, ruhuna bir alqış. O onlarca, yüzlərcə gözəl mahnılar ifa eləyib. Onların bir çoxları ürəyimizdə kök bıraxıb. Bu mahnı da Novruz Aslanın mahnısıdır. Çox gözəl mahnıdır. Və mən bəyələrə hətta Murada dedim ki, Novruz Aslanın mahnısını elə belə oxuyan olmamışdı. Mən sənin içində olan, daxilində olan o böyük artisti alqışlayıram Cırtdan. Sən səhnə üçün yaranmışsan. Mən söylədim ki, sənə bir nağıl obrazı olaraq kimsə bir söz desəm, mən burada varam. Mən çox şadam ki, sən qatılmışsan bu müsabiqəyə. Mən çox şadam ki, sən, bax, belə ardıcıl olaraq gözəl-gözəl mahnılar, bax, gözəl... Sən gələndə səndən qabaq pozitiv enerji gəlir. Özündən qabaq gəlir. Və bu mənə bir tamaşaçı kimi, bir sənət adamı kimi böyük ləzzət eləyir. Və əgər ki, sən mənim fikirləşdiyim artistsənsə, sənə eşq olsun ki, sən Azərbaycan melizmatikasını, Azərbaycan boğazlarını bünər bizə göstərdin, Eldar. Eşq olsun sənə. Eldar Qasımov. Eldar Qasımov. Nigar, elə sizinlə davam edirik. Ayda çaşdırıblar hemen. Konkret çaşdırıblar. Çünki əvvəldən deyirdim, Eldardır. İndi mən... Bir abur olsun, Eldar çıxsa olacaq ki, Eldar mən çırpacaq. Həslində, amma mən yenə də deyirəm Samir Cavadzadə, çünki onun boğazlarıdır. Samir Cavadzadə, Nigar Cəmal belə düşünür. Murad Arif isə yox, yox, yox deyir. Bəs hansı adı deyəcəksiniz, Murad? Mən çox həyəcanlı bu sözləri deyəcəm, çünki belə çıxır ki, mən xətrin dünyalar qədər çox istədiyim bizim... təcrübəli, sevimli ifaçımızla razılaşmıram. Bu hal-hazırda Faiq bəy, siz nəzər tuturam. Amma mən hesab edirəm ki, məhz Cırtdan, məhz milli boğazlar, məhz melizmatika məsələsində təcrübəsiz oldu, onu daha çox göstərdi. Bəli, öhdəsindən gəldi, amma Samir Cavadzadə bunun öhdəsindən ustaca gələrdi. Və dostlar, diqqət, burada kiminsə yaxşı və yaxud pis müğənni olmasından danışmıram. Hər ikisi superdir. Sadəcə olaraq, hər sənətçinin öz profili, janrı və yanaşması var. Samir Cavadzadə xanəndəlikdən gəlir deyə, misal üçün, melizmatikanın öhdəsindən bir başqa ustalıqla gələrdi. Ona görə də məhz Cırtdan istedadlı, gözəl ifaçıdır. Amma melizmatika onun üçün yeni bir sahədir. Mən ona görə dedim ki, biz ondan, bax, həmən boğazları eşitməmişdik. Və əgər bu layihə üçün
o hətta bu tərəfdən özünü rəndəliyib düzəldibsə, eşq olsun ona. İnkişafdır, tamamilə doğrudur. Bu onun inkişafıdır və məhz həmin milizmlərdə təcrübəsiz olduğunu sezdiyim üçün bir daha qalın xətlə altından cızıram ki, bu Eldar Qasımovdur. Eldar Qasımovdur, de Murad Arif. Və Kamilə xanım Babayeva. Tərəddüdlər içindəyəm. Doğrudan da elə Samir Cəvadzadə adı adamın ağlında fırlanır. Amma elə bil qəlbimin səsi mənə deyir ki, Eldar deyir orada. Eldar oturub oradan bizə Eldar baxır. Eldar Qasımov. Hörmətli detektivlər, hər birinizə dərin təşəkkürlər. Biz Cırtdanı yola salmırıq. Cırtdan hal-hazırda bizimlə qalır. Çünki biz ikinci qarşıdurmanın səs verməsinə keçid alacaq. Bütün bu söhbətləri yekunlaşdırırıq, qısa araya keçid alırıq. Qısa aradan sonra ikinci qarşıdurmanın birinci maskası Qorillanı bura dəvət edəcəyik. Odur ki, qısa aradan sonra qayıdırıq. İctimai televiziyanın efirində Maska Show finalı davam edir. Detektivlərimizin bu an olan təxminləri belədir. Cırtdan maskası arxasında kimdir? Maska Show-nun finalı davam edir. Və ikinci qarşıdurmanın sonuna gəldiyi çatdıq. İkinci qarşıdurmanın səs verməsinə keçid alacaq. Cırtdan burada. Biz bura Qorillanı dəvət edirik. Maraqlıdır, görəsən, kim bir neçə dəqiqədən sonra maskanı çıxaracaq? Kim super finala keçid alacaq? Bunu səs vermək elə biləcəyik. Amma istərdim ki, detektivlərimiz auditoriya bir məsləhət eləsin. Kimin maskasının açmasını, kimi isə super finala göndərməsini. Təbii ki, onlar öz məsləhətləri ilə düşünürəm ki, auditoriya haradasa bəlkə təsir edə bildilər. Hər halda bilmirəm. Coşkun bəy. Mən Cırtdan deyirəm. Hürmətli Kamilə xanım. Mən Qorilla deyirəm. Qorilla deyirsiniz. Megastar Faiq Ağayev. Can, ikisi də səs sənətçisidir. İkisi də mənim həmkarımdır. İkisinin də səsini, çıxışlarını sevirəm. Ona görə seçimi siz özünüz edin, məsləhət görməyəcəm. Gözəl Nigar. Burada çox çətindir, çünki iki insan mənə çox yaxın və çox doğma bir insandılar. İnsan yoxsa maska? Maska, insan, together. Obraz. Tək ki, mən... Məsləhət görmürəm. Məsləhət görmürəm. Məsləhət? Vermirəm. Deyirsiniz auditoriya. Auditoriya özü bilər. Mən düşünəm, öz dəri seçsinəm. Murad Arif. Cırtdan adı ətrafında qadınlı kişili... Folklorlu, estradalı, o qədər fərqli adlar düşündük. Bax, bu əməyi qiymətləndirin. Çox xahiş edirəm. Deməli, Coşkun bəy Cırtdan dedi. Kamilə xanım dedi ki, Qorilla. Faiq bəy və Nigar xanım dedilər ki, auditoriya özünüz seçim edin. Və təbii ki, Murad Arif dedi ki, Cırtdan. Amma auditoriya səs verəcək. Onlar təyin edəcəklər ki, kim super finala keçid alır, kim maskanı çıxarır. Əgər siz Qorillanın maskasını çıxarmasını istəyirsinizsə, A düyməsini çıxacaqsınız. Əgər siz Cırtdanın maskasını çıxarmasını istəyirsinizsə, B düyməsini çıxacaqsınız. Səs vermə başlasın. Çox maraqlıdır. Müxtəlif adları işidirəm. Qorilla, Cırtdan. Cırtdan, Qorilla. Amma bilmirik, auditoriya daha çox kimə səs verəcək. Çox həyəcanlanlardır. Hər kəs həyəcanlıdır. Stop, stop. Səs vermə, dayansın.
bu andan etibarən səs vermirsiniz. Hal-hazırda səslər hesablanır və bir neçə saniyədən sonra deyəcəklər mənə ki, kim super finala keçid alır? Kim maskasını elə indi bu dəqiqə bu səhnədə çıxaracaq? Detektivlərimiz. Auditoriya, tamaşaçılar. Hər kəs çox həyəcanlıdır. Çünki maska şounun finalında hansı iki maskanı super finalda görəcəyik? Həqiqətən hər birimizə maraqlıdır. Və hər birimizə maraqlıdır ki, bugün maska şouda qalib kim olacaq? Möhtəşəmsiz Qarilla, möhtəşəmsiz Cırtdan, hər ikisi bu şov boyu bizi təəccübləndirdilər, sevindirdilər öz musiqiləri ilə. Amma kim? Kim maskanı açacaq? Kim super finala keçid alacaq? Cırtdan, super finala keçid alırsınız. Qarilla isə bu dəqiqələrdə öz maskasını açacaq. Cırtdan, gedin, super finala hazırlaşın. Hörmətli auditoriya, hər birinizə dərin təşəkkürlər, tamaşaçılar. Sizə də maraqlıdır. Əslində, görəsən, bu maska arxasında hansı məşhur gizlənib? Detektivlər, son olaraq, sizcə bu maska arxasında kimdir? Faiq Ağayev. Mir Yusif. Mir Yusif dedi Faiq Ağayev. Kamilə Babayeva. Miri. Mir Yusif dedi Kamilə Babayeva. Coşkun bəy. Rauf. Rauf dedi. Coşkun bəy. Hürmətli, Nigar Cəmal. Miri, səni seviyorum. Miri Yusif dedi. Və Murad Arif. Miri Yusif. Hürmətli, əziz, sevimli, artıq sevimlimizsən. O qədər öyrəşmişik ki, Qarillaya. Amma heç düşünmürdüm ki, bu sualı sizə ünvanlayacağım. Qarilla, kimsən sən? Kimsən sən? Kimsən sən? Kimsən sən? Sən kimsən sən? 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 Mir Yusif! Xoş gördük sizi. Sizi bu layihədə görmək sizin əsr mənasında zövqdür. Əziz dostum, təşəkkür edirəm. Həmçinin inanılmaz gözəl təsiratlar qazandıq biz bugün burada. Biz də sizin sayənizdə qazandıq. Sayənizdə var olun.
Her zaman heyran olmuşam size. Bugün yine oldum ve olacağım da. Yani sanki Sherlock Holmes ve Dr. Watson'lar orada oturuptu. Mümkün değil, mümkün değil. Birinci etaptan bu sahneye çıkarken bunlar beni taptılar. Düz de çok yandırmışam özümü. Yaxşı da eləmişsən. Deyim necə, deyim necə. Çok göstərim, bu kazet kal. Ama mümkün değildi, bacardığım kadar gizlədirdim. Deyirdi, yani sahne arxası olan yani bizim dostlarımız deyirdi ki, Miri, özün yandırırsan, deyirəm, mümkün deyil. İçimdə o hərəkət hissi varsa, onu gizlətmək mümkün deyil. Siz ki, onu bilirsiniz. İlk olaraq, qeyd edim ki, Nigar Cəmal Mir Yusif adını səsləndirmişdi. Ona görə. Meymunca. Miri, sən bu çətin uzun yolu çox böyük mətinli ilə keçdin. Çox böyük mərdli ilə keçdin. Sən bizə hər dəfə bir şov ziyafəti verirdin. Və hər mahnında mümkün deyildi. Auditoriya da burada coşurdu. Yəqindir ki, ekran notayında olan tamaşaçılar da biz də burada rahat otura bilmirdi. Çünki qarşımızda çox keyfiyyətli artist çıxış edirdi. Buna görə sənə belə ürəkdən alqışlar. Və ən çətin olanı mən demək istəyirəm. O, həqiqən deyir, mümkün deyildi, çətindir. Mən təxmin edirəm, əslində, ən çətin olan bilirsiniz nədir? İnanılmaz işıq, inanılmaz energetikanı gizlədəsən. Onu necə saxlayasan axı? Mümkün deyil, Murad. Fərqli-fərqli sənətçilər gəlir, amma Miri Yusifin öz rəngini, öz abu havasını və öz emosiyalarını tamaşaçılar hiss edirdi. Hamımız da hiss edirdik. Heç sən bunu saxlama. Bu səninlə doğulub, bu səninlə yaranan bir şeydir. Hər zaman səhnələrdə olur. Olsun, təşəkkürlər həmçinin özümü yandıra-yandıra bu etaba gəlib çatdırmışamsa böyük şeydir bilir. Miri, ay Miri, əziz dostum, mən bu bayrama görə, mən bu şölənə görə, mən bu həftələr ərzində yaşadıqlarıma görə sənə ürəkdən minnətdaram. Təşəkkürlər! Və bir sözlə söyləyim ki, bir maska arxasında Qarilla obrazını bütün aylar boyunca bayaq Faiq bəylə də bu barədə danışırdıq. Necə daşımaq, yaşatmaq... Ləyaqətlə daşımaq. Obrazdan çıxmamaq olar. Yəni, peşəkarlığın ən üst səviyyəsi. Çox təşəkkürlər. Çox sağ ol buna görə, bu hadisələrə görə. Yusuf, çox sağ ol. Səhnə sənə yaraşır, sən səhnəyə yaraşırsan. Valla, mən çox istədim bunları çaşdırım. Görürsən, başqa-başqa adlar deyirdim. Amma yox, nəhayət ki dedik, bana nəhayət ki dedik. Bütün verişlər boyu. Mən bilirdim ki, o sənsən. Düzgün versə deyirdi, Coşkun deyirdi, yox. Düzgün versə deyirdi, deyirdi, yox. Yox, yox. Yəni, bu da bir maraq qatır. Yolun açıq olsun, həmişə səhnədə ol. Sən doğrudan da inanılmaz bir şov yaşattın. Həm tamaşaçılara, həm də bizlərə. Öpürəm səni. Var olun. Var olasın. Yaxın zamanda inşallah 3 günlük konsertdə dəvət eləyirsən. Sözsüz ki. Tamam. Buyurun, Nigar xanım. Bəli, bir şey də demək istəyirəm. Necə Mir Yusif özünü yandırıb mənə əslində. Deməli, yanvarın biri, Lənkərandayıq. Soruşuram onu ki, Miri, sən maskaya baxırsan. Əlbəttə baxıram, hər seri. Deyək ki, baxıram, bilirsən necə. Başladı, bir də dedim, ay Miri, sən orada olmazsan, sən baxmıyacaqsan. Mənə söz alırdı, sadəcə Qarilla kimdir? Deyirəm, ha, bir dənə paradist yəni kimdirsə, yaman məni orada yəni gözəl bir şəkildə göstərir. Yəni kimdirsə deyirəm, bilmirəm, amma... Mən inanardım Allah haqqı. Mən dedim, Miri Yusif, məncə, bax, sonda Candan Erkətin repertuarından yalan ki oxudun. Bunu mütləq öz şəxsi repertuarına sal, daxil et və bunu sənlə bütün konsert boyu hamı oxuyacaq, mən əminəm. Çox yaraşdı sənin obrazı var, həddindən artıq. Bəlkə biz yenidən... Ura! Sizin seçiminizdir, sizin seçiminizdir. Və son olaraq, daha bir sual verəcəm. Bu Qarilla üçün darxacaqsınız. 100%. Biz çox doğmamışdıq yəni bu Qarilla ilə. Düzdür, xasiyyətimiz eynidir. Amma mən buna söz verdim ki, səhnədə bir gün səhnəyə biz bir yerdə çıxacaq. Mənim solo konsertimdə. Hürmətli tamaşaçılar, hürmətli auditoriya, hürmətli detektivlər.
Azərbaycan Respublikasının xalq artisti Mir Yusifin sonuncu ifasıyla sizi baş başa bırakıram. Yalan mahnısı Mir Yusifin ifasında. Boşa saldırdın o nazlı gençliği. Bir avuç torpahçın yorursam kimi? Dünyada ölümden başkası yalan. Yalan, başkası yalan. Dünyada ölümden başkası yalan. Haberi yok dağlarım, gözlerini ellerinle bağladım. Faydası yok gece dinmiş beganım. Dünyada ölümden başkası yalan. Tamaşaçılar, Maska Show'nun super finalına geldi çıktı. Necə heyecanla başlamışdım. Və bu heyecan arta en kulminasiya nöqtəsinə gəlib çatdıq. Çox heyecanlıyıq. Və bugün bu dəqiqələrdə en gözəl hissləri yaşayırıq. Deyim ki, bütün ölkə maska şovundan danışır. Herkes bu maska arkasında olan məşhurlardan danışır. Sosial şəbəkələrdə, müxtəlif restoranlar, kafeler, ictimai... Bizdən də danışır. Televiziyadan danışır, detektivlerimizden danışır. Həqiqətən, bizə çox maraqlıdı ki, bugün... Maska şovunun qalibi kim olacaq? Hansı məşhur, hansı maska? Ən kulminasiya nöqtəsindəyik. Və sonuncu maskanı çıxaran qalib hesab olunacaq. Hörmətli tamaşaçılar, hörmətli auditoriya, hörmətli detektivlər, super finala keçid alırıq. Və super finalda iki maskamız qalıb. Bir tərəfdə cırtdan, bir tərəfdə canavar. Onlar indi səhniyə gələcəklər. Onlar səhniyə gələnə qədər isə gəlin onların bugünkü çıxışlarını bir daha nəzərdən keçirək. Bu yağış səhəri gətirər görəm. Yoxsa ömür kimi gecə yarıdır. Balak yağış bir göğden dökülen. Beni sevenleri gözyaşlardır. Everybody, yeah. Rock your body, yeah. Everybody, yeah. Rock your body right. I'm only human after all. I'm only human after all.
sol bilersen bir vakit sevdiğini dana bilersen sen beni unutabilmezsen. Hörmətli tamaşaçılar, super final və sonda maskanı çıxaran maska şounun qalibidir. Burada iştirak edən 12 maskanın hər birinə dərin təşəkkürlər. Maska şounu sosial şəbəkələrdə müzakirə edən, YouTube-da müzakirə edən hər kəsə dərin təşəkkürümüzü bildiririk. Hər biriniz hörmətli tamaşaçılar, maska şounun müzakirə etdiyinizə görə məhz televiziya qarşısında əyləşib, ictimai televiziyanı hər axşam, hər bazar axşamı oturub izləyirdiniz saat 9-da. Hər birinizə dərin təşəkkürümüzü bildiririk. Və hal-hazırda biz gəlib məntiqi sonluğa çatdıq. Birincini müəyyən etməyin zamanıdır. Hörmətli auditoriyamız, siz müəyyən edəcəksiniz ki, maska şounun qalibi kimdir? Ya canavar, ya cırtdan? Cırtdan yoxsa canavar? Seçiminizə heç bir fikir təsir etməsin deyə detektivlərimiz bu dəfə məsləhət verməyəcəklər. Siz özünüz təyin edəcəksiniz ki, şounun qalibi kimdir? Zəhmət olmasa, pultları götürürsünüz və biz bir neçə saniyədən sonra səs verməyə başlayırıq. Hər birinizə uğurlar. Hər birinizə bir daha dərin təşəkkürlər, hörmətli auditoriya. Kim elə indi maskasını açsın? O, şounun ikincisi olacaq. Kim sonda açacaqsa, o, maska şounun qalibi olacaq. Beləliklə, maskanı kim açsın? Şounun ikincisi kim olsun? Bunun üçün səs verəcəksiniz. Əgər siz cırtdanın maskasının açmasını istəyirsinizsə, A düyməsini sıxacaqsınız. Əgər siz canavarın maskasının açmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Sonuncu dəfə deyirəm, səs vermə başlasın. Maska şounun birinci mövsümündə sonuncu dəfə bu sözü dedim. Səs vermə başlasın. Bilmirik auditoriya kimi maska şounun qalibi edəcək. Kimi məhz bu dəqiqələrdə şounun ikincisi edəcək. Stop! Səs vermə dayansın və bu andan etibarən səs vermirsiniz. Təşəkkürlər auditoriya, səs verdiniz. Hal-hazırda rəqəmlər hesablanır. Səs vermənin nəticəsi bir neçə saniyədən sonra məlum olacaq. Və bir neçə saniyədən sonra maska şounun qalibini elan edəcəyik. Və şounun ikincisi kim olacaq? Bir neçə saniyədən sonra bizə məlum olacaq. Canavar, cırtdan, kim? Detektivlər heyecanlı. Auditoriya həyəcanlı. Tamaşaçılar hansı hissləri keçirirlər? Maska arxasında olan məşhurlar hansı hissləri keçirirlər? Kim maska şounun qalibidir? Bu maska obraza girdi.
hər kəsi özünə sevdirdi. Hər kəs onu sevməyə başladı. Çünki o öz obrazını elə gözəl yaşadı ki. Həm cırtdan, həm canavar. Həqiqətən, hər birimizin sevgisini qazandı. Baxmayaraq ki, məni çox dişləyirdi. Amma mən sizi sevirəm, canavar. Cırtdan, biz hər dəfə sizi görəndə üzümüzdə qeyri-ixtiyar təbəssüm yaranırdı. Biz çox dedik, bura vokal yarışması deyil, bura təxminlər şovsudur. Burada artistlər bu maskaların arxasında olaraq gərək ki, vəhdət yaradardı maska ilə. Biz nə vaxt danışacaq? Nə qədər bu nöqtəsindən gəldilər, təbii ki, siz özünüz qiymət verdiniz. Və hər ikisi doğrudan da möhtəşəmdir. Bir daha alqışlayaq Cırtdanı, bir daha alqışlayaq Canavarı. Və nəticələr hazırdır, dostlar. Detektivlər, qalib müəyyən olunub. Sadəcə, uyda, o maskanın adını deyəcəm. Hansı maska? Cırtdan, yoxsa canavar? Cırtdan, siz möhtəşəmsiniz. Bizim şovumuzun qalibi canavar! Tamaşaçılar, canavar, maska şovunun birinci mövsümünün qalibidir. Həmişə dişləyirdi. Bu dəfə qucaqladı. Çünki o maska şovsunun qalibidir. Bu canavardır. Hörmətli canavar. Gedin. Son çıxışınıza hazırlaşın. Biz sizi yenə bu səhnədə görəcəyik. Şovumuzun qalibi canavarı yola salırıq. Həyatımda bu qədər həyəcan keçirməmişdim. Həqiqətən çox həyəcanlı anları birlikdə yaşadıq, hörmətli tamaşaçılar, hörmətli auditoriya, detektivlər. Və biz şovumuzun ikincisini bir neçə saniyədən sonra tanıyacağıq. Və maraqlıdır ki, görəsən, bu maska arxasında hansı məşhur gizlənib? Elə ilk olaraq sizdən soruşum da mən, Kamilə xanım. Sağa-sola baxmayın. Baxacam sağa-sola. Bax, zala da baxıram. Zaldan mənə bu dəqiqə uşaqlar deyirlər ki, xanım deyir o ye. Bax, bu anda mən nə deyim? Sən də inandın. Hə, niyə inanmıram ki? Mən tamaşaçılarıma həmişə inanıram. Çünki onlar da ömür boyu mənə inanıblar. Son olaraq, maska arxasında hansı məşhurdur Kamilə xanım? Aldım cavabı. Kimdir, kimdir? Adı nədir? Xanım, adı xanımdır. Adı xanımdır, yox, onu da düz alınmır da. Bəs inanırdı. İnanıram, yenə də inanıram. Güvənirəm mən sizə, əziz dostum. Yaxşı, vaxt almadan, uzatmadan, əgər ki, bugün əvvəlcədən demişdim, Eldar, gəl sözümün də sonuna qədər ağası olun və yenə də deyim Eldar. Amma elə bil kim mənə deyir ki, oradan bir xanım çıxacaq, amma Eldar sənsən orada, yox, sənsən. Eldar, dedi Kamilə xanım. Həyəcan. Murad Arif. Eldar.
Murat siz belə qısa dediniz. Eldar. Əla. Oyunun içi çox güzel. Gelsin necə. Hörmətli Nigar, buyurun. Ömür boyu deyirdim, Eldar da Samir Cavazadə. Samir Cavazadə. Coşkun Bey. Nərmin Kərimbəyova. Faiq Ağayev. Eldar Qasıra. Hörmətli Maska. Maskanı çıxarmamışdan öncə mühafizəçilərimizi bura dəvət etmək istəyirəm. Çünki görürük ki, cırtdanımızın maskası böyükdür. Mühafizəçilərimiz gəlir. Cırtdan kəllədir də kəllə. Və bu məqamda sizə sual verəcəm. Hər kəsə maraqlıdır. Auditoriyamıza, tamaşaçılarımıza, detektivlərimizə. Elə bizim özümüzə də. Kim sən sən? Maska şovu da sizi görmək zövqdür. İndi mənə maraqlıdır. Nigar Eldarı yoxsa Eldar Nigarı döyəcək? Çırpacaq. Mən çırpacağım. Klinus mən çırpacağım. Vallahi. Sən evə gəl. Bax gör nə inirəm sənə. Ay Nigar. Sən məni necə tapa bilmədin? Mən başa düşmədim. Ya mən sən... Ya mənə nə belə aldatdım yaxşı. Əvvəldən inanırsınız. Əvvəldən mən inanırdım ki odur. Girirdim internetə, baxıram, hamı deyir, bu nədir, nə bilmir, yenə Eldar, elə bir başqasını başqa insan bilmir, nə bilmir. Sonra qulağı astım, baxıram, orada Samir Cavadzadənin belə də, boğazları falan. Dedim, sözü, yəqin odur, Eldar deyir, Eldar, hamı deyir, mənəm, orada, doğrudan sən də inanırsan, belə baxdım, dedim, bəlkə məndə nəsə nit odur, mən uşa onu tanımıramsa, nə olub da? Sizə Nərmin Kərimbəyli bəlkə bir 125 dəfə dedilər. Ha? Hansı hissləri keçirirdiniz? Mən öncəliklə düşünürdüm ki, bəlkə Nərmin Kərimbəyə kiməsə pul verib ki, onu da reklamlasın. İlhamə Qasımova demişdi. Kimlər Nərminlə də daha çox səsləndi. Mətanət demişdi. Nüşabəl əskərliyini də düşündük səni Maskan Axanda. Sonra Gülyaz xanım... Bu necə oldu? Gülyaz Məmmədovan. Yəni, Eldar, bax, bu fikri mən səni maskadaykən söylədim. Yeganə iştirakçılardansan ki, bir-birinlə kateqorik olaraq fərqlənən adları bizim ağlımıza gətirmişsən. Bu sənin məharətindir. Folklor ifaçısı, muğam ifaçısı, yox oğlan popçu, yox qız popçu. Halal olsun. Bu qədər bizi bir kənardan digər kənara, bu bir tərəddüddən digər tərəddüdə atmağın sənin bu layihədəki fərqliliyin və rəngarəngliyindir. Həmişə belə ol. Elə ona görə toplarla oynayırdı da burada. Bəlkə də ona ilham edirdi. Yadımda da bir proqramda demişdim ki, bu axı mənim Eldarımdır. Və sabahsı gün kimsə yazıb ki, buna bax, yenə şəxsi həyatından danışır. Aynı gəl. Sən sus. Sən bir sənə düşür. Alayə, otur, tanımamsan. Eldar, mənim daha bir sualım var. Daha doğrusu bir istəyim, bir sualım. Əvvəla, ən böyük maska sizdə idi. Mən cırtdanı balaca gözləyirdim, bir də gördüm, cırtdan gəlir. O maskanı necə daşıyırdınız? Və ikinci, o maska ilə belə oynayırdınız, bunlar hamısı necə baş verirdi? Bir, istəyərdim ki, o rəqsi bir daha eləsin. Razısınız, hörmətli auditoriya detektivlər. Alqışlayırıq. Amma indi daha asandı.
İndi daha sandı çünkü baş bilmirəm neçə kiloydu baş ama siz mənə inana bilərsiniz ki baş buradan yox qolumun altından Əsas başda da deyənin gər. Qoy sözümü deyim axıra qədər. Evdə danışardı. Orada bağlanırdı baş. Burdan bağlanırdı baş. Ki düşməsin. Məftillərlə və sər və ilə. Biraz belə eləyəndə belə gedirdim. Hərdən elə nömrələr var idi ki, rəqs eləyirdim və baş gedirdi və bəlkə siz onu sezmədiniz, amma mən əllərimlə belə eləyirdim. Siz düşünürdünüz. Yəni tamaşaçılar və siz görmüş düşünə bilərsiniz ki, mən misal üçün yatıb qalmışam. Yenəsə belə biz elə fikirləşirdik. Elə bilirdik. Duyğusal olmuşam. Amma sadəcə mən başımı belə saxlayırdım. Çox çətin idi. Sən elə oxudun, aldatdın bizi. Eldar bəy, bir neçə aydır ki, maska şouda iştirak edirsiniz. Və bu bir neçə ay ərzində təbii ki, sizin müxtəlif mahnılarınız oldu. Hansını istəyirsiniz, seçimi özünüz edirsiniz. Və biz böyük məmnuniyyətlə bu ifanı, bu çıxışı, maskasız Eldar Qasımovun ifasında işləyəcəyik. Çox sağ olun, çox sağ olun ağa. Sadəcə mən ifadan əvvəl bir kəlmə söz demək istəyirəm. Və mahnılara da gələcəm mütləq. Öncəliklə, mən hər birinizə dostlar burada dərin təşəkkürlərimi, minnətdarlığımı bildirirəm. Bu çətin, əzəmətli, amma eyni zamanda çox əyləncəli bir yol idi. İctimai televiziyaya onu keçirdim. Sizlərlə, əziz detektivlər və mənim dostlarım, tamaşaçılarım, çox sağ olun. Ən böyük təşəkkür məhz sizə düşür. Çünki Cırtdan məhz sizlər üçün bu səhnəyə çıxırdı, performanslar eləyirdi, əyləndirirdi sizi. Çox sağ olun. Bir də özümüzü alqışlayaq, zəhmət olmasa. Əziz detektivlər, xəfiyyələr deyirlər də? Bəli, xəfiyyələr. Əziz xəfiyyələr, sizə xüsusi təşəkkürlər. Maskanın altında bilmirdiniz kimdir və elə çox gözəl bir hiss idi ki, siz bilmədən kimdir içində o qədər gözəl sözlər deyirdiniz, o qədər möhtəşəm, Muradın sözü olmasın, təriflər deyirdiniz. Mən həm utanırdım, çox sağ olun, mən həm utanırdım, həm də düşünürdüm ki, bu sözlərdən sonra mən gələn dəfə neynəyəcəm? Gələn dəfə mən necə insanları təəccübləndirəcəm? Amma siz demiş, bu alınırdı və mən buna çox şadam. Ən böyük, ən böyük təşəkkür əlbəttə ki, bu layihədə Cırtdana düşür. Cırtdan! Ən böyük təşəkkür Cırtdana düşür nəyə görə? Çünki maskanın ümumi ağırlığına baxmayaraq, təngə nəfəs olduğuma və indi baxsaz tər içindəyim, ölürəm. Amma bunun heç birinə baxmayaraq, mən bu maskanın içində həyatımda heç vaxt olmadığım qədər azad və sərbəst idim bu səhnədə. Mahnılara gəldiyidə isə düşünürəm ki, bütün mahnıların içində məni Cırtdanla yanaşı Eldar kimi göstərən həm səsdən, həm daxildən opera kabusu. Yox, o deyil. Yox, o da deyil. Bu Mətanət İskəndərlinin mahnısı Axtarma məni. Artıq axtarmaq lazım deyil, artıq buradayım, dostlar. Bu dəfə Cırtdan yox, məhz Eldar Qasımov ifa edəcək Axtarma məni mahnısı və sizi Eldar Qasımovla baş-başa buraxıram. Ağlattın, kör oldu gözüm.
Tamaşaçılar, İctimai Televizyon Nefrində Maska Show'nun birinci mövsümünün sonuna gəldiyi çatdıq. Bəli, bir neçə aydır ki, hər kəs hər yerdə Maska Show'unu müzakirə edir. Və 11 maskanı biz tanıdıq. Bir neçə dəqiqədən sonra isə biz burada 12-ci qalib maskanı tanıyacaq. Çox həyəcanlı günlər, həyəcanlı həftələr, ayları birlikdə keçirdik. Hörmətli bizim tamaşaçılarımız və detektivlərimiz. Artıq heç bir sir qalmayıb. Yox, bir sir qalıb. Maraqlıdır. Maska Show'nun qalib maskası, canavar maskası arxasında kimdir? Biz onu... Bir neçə dəqiqədən sonra müəyyən edəcəyik. Artıq onun kuboku da məndədir. Və böyük məmnuniyyətlə bu mükafatı təqdim etmək üçün bura Maska Show'nun qalibi bir daha sonuncu dəfə canavar gəlir. Bir saniyə, tək mənə elə gəlir, yoxsa sizə də elə bil ki, mükafat maskaya çox bənziyir, canavara. Hə? Baxışlara baxın. Hə! Var. Halalıdır, halalı. Var. Yəsli tapıb mükafat. Halal qoşu. Bütün detektivlərimiz ayaq istəyir, hürmətli tamaşaçılar. Bəs necə? İnarsız bilmirəm, kimdən başlayım. Faiq bəy. Dilarə Kazımova. Nikah Cəmal. Dilarə Kazımova. Coşqun Rəhimov. Mən deməyəcəm, çıxandan sonra bilərik kimdir. Coşqun bəy, sonuncu dəfə deyin də halal olsun sənə canavar. Halal olsun sənə canavar. Halallıq yaxşı şeydir, ağa. Görsən, yavaş-yavaş yola gəlirsən. Kamilə Babayeva. Könül doğrudan da istər ki, bu maskanın arxasından Dilarə Kazımova çıxsın. Könül istər. Kamilə xanım da istər. Bəs Murad Arif. Dilarə. Dilarə Kazımova dedi. Və hər kəsə maraqlıdır. Görəsən,
bizim maska şovunun galibi canavar maskası arkasında kimdi? Kimsen sen? Ve büyük memnuniyetle bu mükafatı size təqdim edirəm. Buyurun. Kız enerji de var burada diyor. Dilara Hanım, siz detektivlerimizi ne vəziyyətə qoydunuz? Onlar hiç bilmirdiler ki. Deyirlər, kişidir. Yox, xanımdır. Kişidir, xanımdır. Ve tapa bilmirdiler. Kişi kimi xanım. Dilara, vəhşi, yırtıcı energetikası, möhtəşəm səsi, biri-birindən fərqli nömrələri ilə sözün əsr mənasında maskanın qalibidir. Çox sağ olun. Axşamınız xeyir olsun. Mən biz çox heyecanlıyım əslində. Bütün sözlər yadımdan çıxıb. Birinci təşəkkürümü bildirmək istəyirdim hər kəsə. Kim dəstək olmuşdu mənə? Çox sağ ol demək istəyirəm sizə. Çünki siz hər dəfə qiymətləndirirsiniz, dəyər vermişdiniz mənim çıxışlarıma. Və mən, belə deyəkdim, canavar idim. Yəni, xanım deyildim, canavar idim. Və hətta, yəni, hər şeyi dəyişdirmişdim. Gəzməyi, yəni, hərəkətləri, hər şeyi. Ki, siz fikirləşirsiniz ki, mən kişiyim. Və mən çox şadam ki, alındı. Və mən demək istəyirdim ki... Mən inanmırdım ki, mən qalib gələcəm. Niyə? Çünki siz bilirsiniz ki, müsabiqələrdə yəni, şans olmur məndə. Amma siz bu şansı artıq mənə verdiniz. Çox sağ olun. Kim səs vermişdi, kim dəstək olmuşdu. Yəni, siz olmasaydınız, mən qalib gəlməzdim həqiqətən. Və çox sağ olun. Maska şovunun qalibi Dilarə Kazımova. Murad. Əslində, ən ilk... Verilişdə, ən ilk buraxılışda o Kabərin məşhur rapini bizə təqdim edəndən sonra müzakirələrdə Dilarə Kazımova adı səslənmişdi. Ələl xüsus o ipucuda 1984 rəqəmini gördük. Dərhal Wikipedia, Google, nə bilim, hələ sonra növbəti ipuclarında mənim babamın adına küçə var məsələsini Allah şahiddir ki, biz beşimiz necə bir yerdə oturmuşduq. Da zəng eləmədiyimiz idarə, Bakı Şəhər İcra Hakimiyyəti. Ay, sizin... Tapa bildiniz babamı. Axır ki, tapa bildik, bəli. Həqiqətən də bütün bu ipuclar bir araya gəldi. Amma yenə tərəddüd edirdi. Çünki arada bir bizi Şöylə Səfərəliyevaya göndərirdin. Nə bilim, Qaya qrupuna göndərirdin. Bizi dağa dırmaşdırırdın. Elnur Hüseynov deyirdik. Bəli. Bu versiyada var idi. Samir Cavazadə. Samir Cavazadə. Bu saniyəyə dək tam əminlik həqiqətən yox idi. Yəni, bu sənin uğurundur. Bravo. Dilarə. Can, çox sağ olun. Həqiqətən. Bu çətin yolu sən elə parlaq şəkildə keçdin. Mən özüm üçün, mən səni Avrovijna hazırlaşarkən, Milk & Kisses qrupunda olarkən ictimai televiziyada ilk dəfə görmüşdüm. O vaxtı məni ekspert kimi dəvət etmişdilər. Və mənim yadımdadır ki, qabağımda belə çəlimsiz, balaca, amma iddiaları özündən 100 dəfə böyük bir qız görürdüm və məhəttəl qaldım ki, sən arzulara bax, sən istəyə bax, sən bax bu mətinliyə bax ki, mən bunu eləyəcəm, mən bunu eləyəcəm. Sən bilirsən ki, mənim səndən çox xoşum gəlir. Çox, oxumağından, xasiyyətindən, mərd olmağından xoşum gəlir və mən çox şadam ki,
Düzdür, biz axıra kimi bilmirdi. Hətta mənim həmkarlarım mənə irad bildirdi. Sən yeni ildə doğuşan kimi çıxanda, onda düzdür, bəlkə başqa fikirlə dedin ki, 12 ildən sonra onsuz da doğuşan ili gəlirdi. Mən dedim ki, bu Dilarədir və bu demək istəyir ki, mən hələ canavar kimi qayıdacam. Mənim həmkarlarım mənə məzəmmət elədi ki, ola bilməzi, bir nəfər iki dənə maska geyinə bilməz. Mən sənin içində olan o parlaq artisti alqışlayıram. Mən səni yenidən tanıdım, mən səni kəşf etdim, tamaşaçılar səni kəşf etdi. Və mən inanıram ki, Azərbaycanda hər bir say seçmə konsertdə mütləq Dilarə Kazımova olacaq. Bu, əlində saxladığın o mükafat, o sənin haqqı alanı. Eşq olsun sənə. İlk olaraq, Dilarə xanım, məhz canavar maskası arxasında Dilarə Kazımovadır versiyasını deyən Coşkun Rəhimov olmuşdu. Sağ ol, ayağa, sağ ol. Hə, hə, amma verilişin sonunda imtina elədi. Yəni, Dilarə o dəyişildiyinə görə, yəni mahnılara, musiqiyə, yəni insan nə qədər dəyişilərmiş, insan səhnədə nə qədər başqalaşarmış, amma bir obraz olaraq, bir canavar olaraq, gəh deyirik erkəkdir, gəh deyirik yox, dişi canavardır, gəh deyirik erkək canavardır. Yəni, halal olsun sənə, yolun açıq olsun, sən haqqını verdin o qalibiyyətin, halal olsun sənə. Nigar Cəmal. Və bəzən hətta Muradın bir sözü var idi. Deyir ki, Nigar, bax, canavar sənə necə baxır. Delə əsl mənada, yəni canavardır. Yəni biz deyirdik, gəx qızdır, gəx oğlandır, amma konkret canavardır. Niyə bugün mən demişəm ki, mən çox istərdim ki, sən yenidən, əslən mən demədim yenidən, ki, sən bizi Eurovision müsabiqəsində təmsil edəsən. Çünki sən bizi təmsil edəndə, mağnı gözəl idi, amma o sənin mağnın deyildi, o sən deyildi. Bax, indiki canavar əslində sənin içində həmişə var idi, bax, bu canavar. Və mən düşünürəm ki, mən doğrudan da çox istərdim ki, sən yenidən bizi Eurovision müsabiqəsində təmsil edəsən və yəni öz necə deyirlər... Alqışlayıram, alqışlayıram. İstəyədəmi orada bir daha göstərəsən. Bəli. İmna Samusibədə özünü oynayasan, yəni özün necə varsan, özünü göstərəsən o səhnədə. Mən hələ bir yuxu görürəm və fikirləşirəm ki, mən birdən oynayacam. Çünki həqiqətən, yəni, iştirakçılar çox süper idi, həqiqətən. İştirakçılar da çox sadəmək istəyirəm. Yəni, heç kimin inciməsin, amma məncə 4 iştirakçı ən, belə, necə deyim, maskaları sevən və maska ilə özünü bir hiss eləyən qalıblar, belə deyək. Və mən onları çox sağ ol demək istəyirəm. Çünki həqiqətən, yəni, hər kəs, yəni, hər dördümüzdən, hər iştirakçı, hər maska, bəli, ortası iştirakçı, hər maska, yəni, dördümüzün maskası, necə deyim, layiqli idilər. Qalibsiz siz, qalib. Çox sağ olun, bilirəm. Görürsünüz, yenə də obursa maskalara fikirləşirəm. Dilarə, sən söyləyirsən ki... Favoritiniz canavar! Ürəyim gedir, ürəyim gedir, ürəyim gedir. Bax, bunu söyləyirəm və istəyirəm sənə çatdırım o emosiyalarımı. Çatdırım canavarı olan sevgimi. Sən bu dəqiqə söyləyirsən ki, inana bilmirəm. Sən bu qədər istedadlı olduğun təqdirdə necə təvazökarsan? Mən sənin təvazökarlığının qarşısında başa eyirəm. Və səni bir daha ürəkdən, ürəkdən alqışlayıram. Dilarəm, əzizimiz, bu bayrama görə, bu ifalara görə, bu həyəcana görə, bu təlatümə görə mənim qəlbimdə bu canavara oyatdığın tək mənim yox, çoxlarımızın və hamımızın sevgi oyatdığına görə bu obraza sənə dünyalar qədər təşəkkür etsəm azdır. Var ol, yaşa və yarat. Sənə də o yaraşır ancaq. Çox sağ olun, həqiqətən çox sağ olun. Mən bilməm, sizə canavar deyim, yoxsa Dilarə Kazımova deyim. Ya da doğuşan deyim. Mənim zəhmət olmasa iki sualıma cavab verin. Bir, niyə görə ilk verilişdən mənimlə yola gedmirdiniz? Gedirdiniz, gəldiniz, dişləyirdiniz, qorxudurdunuz. Qanun şirin gəlir ona görə. Yenə başladım, ha? Qanun şirin gəlir. Və geri gəlmişkən obraza girdiniz. Bu obraza girəndə hansı hissləri keçirirdiniz, Dilarə xanım? Mən maska ilə kimiyə yaşadım.
Həqiqətən, yəni alter ego Murad bu gün düz vurğuladı ki, alter egomu, yəni yəni səhnə çıxanda mən demişdim ki, artıq canavar, yəni səhnə sənindir. Artıq mənim deyil, yəni Dilarə Kazım deyil, canavarın səhnəsi idi. Ona görə mən dedim ki, canavar səhnə sənin. Çox gözəl. Nə istəyirsən elə. Və hətta mən siz görmüsünüz mən Dilarə olar heç vaxt, yəni oppanmıram. Yəni belə bir emosiyalar çox göstərmirəm, amma canavar yəni fikirləşir ki, niyə göstərməyəsən emosiyalarını? Niyə sən yəni? Canavar sənin zəncirlərini qırdı. Maraqlı bir daha bir məqam var. Dilarə Kazımova həm də 31 dekabr tarixində Faiq bəy dedi. Dovşan olmuşdu. Dovşan və canavar. Ну, tamam, fərqli xüsusiyyətlərə malik. Necə amma oldu ki, onları nə birləşdirirdi? Amma ipuçları orada var idi bir. Çünki canavar çıxış eləyəndə məsəl üçün dovşanlar fonda iştirak eləyirdi, rəqs eləyirdilər. Və niyə? Çünki mənim adım tez-tez səsləndirdiyi üçün şonun prodüserləri mənə təklif elədilər həm maska qonaq kimi iştirak etməyə və bu detektivləri biraz çaşdırmalı idi. Və mən rastlaşdım, çünki mənim üçün həqiqətən canavar da olmaq, dovşan da olmaq yəni çox xoş idi, çox xoş gəldi. Amma iki obraz müxtəlif idi. Çox bəli. Müxtəlif idi. Dovşan bir cür idi. Bir dovşan belə işvəli nazlı, belə şirin bir obraz idi, personaj idi. Amma canavar belə... Belə canavar idi, canavar, qurd, yalquza. Brutalni. Bəli, brutal, xarizmatik canavar. Və təbii ki, biz sizi bir daha təbrik edirik. Çünki siz Maska Show'nun qalibisiz Dilarə Kazımova. Çox sağ olun. Və qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, həqiqətən canavar maskası çıxdığı andan etibarən hər kəsdə heyrət hissini yaratdı. Buna görə bir daha sizə dərin təşəkkürümüzü bildiririk. Və Maska Show'nun birinci mövsümünün son saniyələrini yaşayırıq. Qeyd edim ki, biz bununla Maska Show'nu yekunlaşdırırıq. Amma Dilarə xanımın bugünə qədər super finalçı, qalib olduğu günə qədər müxtəlif ifaları, mahnıları ifa etdi. Və görəsən, hansı mahnı sonda ifa edəcək? Şivulf. Əslində, mən mahnı oxuyanda Şivulf, yəni canavar, amma qadın canavar. Bu dəfə canavar kimi yox. O canavardır. Dilarə Kazımova kimi ifa edəcək. Və beləliklə, mən sizi, hörmətli tamaşaçılar, Maska Show'nun qalibi Dilarə Kazımova ilə baş-başa qoyuram. Birinci mövsüm yekunlaşdı. The past and the change.